Salam, hər vaxtınız xeyirli olsun. Deməli, bugün 9-cu sinif toplusunun bərabərliklər və bərabərliklər sistemini sizdən bir yerdə işləyəcəyik uşaqlar. Zəhmət olmasa video keçməmişdən qabaq səhifəni takip edin və bəyənin ki, uşaqlar bu cür videoların davamı gəlsin. Gəlin baxaq birinci suala. Uşaqlar, birdə nə deyir? A-nın qiyməti mənfi olsa, bərabərliklərdən hansı doğrudur? Uşaqlar, istəsəz bütün variantlarda aparıb A-nın yerinə bir hansısa bir mənfi ədəd yazarsınız və görərsiniz ki, hansı variant doğrudur. Yerinə ədəd yazmaq olar. Məsələn, baxın uşaqlar. Burada A-nın yerinə məsələn mənfi 2 yazaq. 1 çıx mənfi 2 3'ü verir. Müsbət 3'ü. Uşaqlar 3 sıfırdan kiçik deyil. A getdi. A-nın yerinə mənfi 2 yazaq. Mənfi 2 ilə mənfi 2-nin cəmi mənfi 4'ü verir. Mənfi 4 sıfırdan böyük deyil. Getdi. A-nın yerinə mənfi 2 yazsaq uşaqlar. 10'dan 2 çıxsaq 8'i verəcək. Bəli, 8 10'dan kiçikdir. Yəni birdə doğru cavab B variantıdır. Və yaxud A-nın yerinə mənfi 2 yazsaq 5 mənfi 2'yə vurur mənfini verəcək. Mənfi sıfırdan böyük deyil. A-nın yerinə mənfi 2 yazsaq 10 çıx mənfi 2 12'ni verəcək. 12 10'dan kiçik deyil. Bu da səhvdir. Doğru cavab burada olur uşaqlar B variantı. Yəni qaydaya görə belə də yaza bilərsiniz. 10 üzərinə gəl A 10'dan kiçiksə bərabərlik qalır. Bu 10'u sağa aparsaq mənfi 10. O A sıfırdan kiçikdir. Bəli, elə bizdən də A sıfırdan kiçiyi tələb edir. Ona görə doğru cavab B variantı. Sonra üçüncü sual uşaqlar çox asandır. 8'ə bərabər və 8'dən kiçik neçə dənə natural ədəd var? Natural dediyinə görə 1, 2, 3, 4 və 8'ə qədər elə 8 dənə ədədimiz olur. 8 dənə ədəd D variantı. 3-də cavab D variantıdır. 4 oxşardır. Uşaqlar 5'də adi bərabərlikdir. X çıx 3 kiçik bərabərdir 1-dən. Mənfi 3'ü sağa aparsaq müsbət 3 olacaq və x-in qiyməti kiçik bərabər olacaq 4'dən. Bizdən nəyi soruşur 5-ci sualda? Ən böyük tam həlli. Uşaqlar, x-in qiyməti 4'dən kiçik bərabərsə, ən böyük tam həlli elə 5'in özüdür. Yəni 5'də cavab elə 5'dir. Ən böyük tam həlli. Daha doğrusu 4'dən kiçik bərabərsə, ən böyük tam həlli 4'dür. Ən böyük tam həlli 4 olan 5'də Y variantı. Sonra altda nə deyir? Altda deyir ki, bu bərabərlik ödəyən natural ədədlərin hasilini tapın. Uşaqlar, 6'ya baxın. X-in qiyməti 1'dən kiçik bərabər 5'dən kiçik. Bu aralığa görə ödəyən natural ədədlər hansılardır? 1'i ödəyir, 2'ni ödəyir, 3'ü ödəyir, 4'ü ödəyir, amma 5 ödəmir. Və bizdən ödəyən bu ədədlərin hasilini soruşur. 1'i 2'yə vur 2, 2'ni 3'ə vur 6, 6'ını 4'ə vur 24. Hasil olacaq 24 Y variantı. Sonra 7 asandır uşaqlar. 7 ilə baxan kimi də görsənir. 5x 25'dən böyükdürsə, sağlı solu 5'ə bölək. 5x'i 5'ə böl, x 25'i 5'ə böl, 5 verəcək. Deməli, x-in qiyməti 5'dən böyükdür. 5'dən böyük A variantı. Sonra 8 oxşar yazmışıq. Sonra 9 daha asandır uşaqlar. 9'a baxın. Bu bərabərliyi ödəyən natural ədədlərin cəmi. Əgər x-in qiyməti 2014'dən böyük, 2017'dən kiçiksə, bu aralığa daxil olan ədədlər 2015'dir, 2000 bir də 16'dır. Çünki 2014'dən 2017'ni ödəmir. Və ödəyən natural ədədlərin cəmini soruşur. Uşaqlar, bu ədədlərin cəmi də 4031. Toplasaq 4031'i verir. Yəni 9'da Y variantı. 10 oxşardır. 10 oxşardır. Uşaqlar, 11-ci sual. 11-ci sual. Kvadratik bərabərsizlikdir. Kvadratik bərabərsizliyin gəlin qaydasını yazaq. Məsələn, belə deyək də uşaqlar. Məsələn, ax kvadratı üzərinə gəl bx, üzərinə gəl c. Əgər kvadratik tənlik sıfırdan böyükdürsə, tənin kökləri x1 və x2 olduğuna görə kvadratik tənlik sıfırdan böyük olanda bu zaman aldığı aralıq mənfi sonsuzluqdan x1'ə bərabərlik şərti yoxdur. x1'i almır, birləşdi x2'dən müsbət sonsuzluğa. Buna nə deyirlər? Buna deyirlər ki, kvadratik tənlik sıfırdan böyük olanda sağdan sola alır. Yəni mən soldan x1'ə, x2'dən müsbət sonsuzluğa. Amma kvadratik tənlik üstəgəl c sıfırdan kiçik olanda uşaqlar, sıfırdan kiçik olanda kökləri x1, x2 olduğuna görə, kvadratik tənlik sıfırdan kiçik olanda ortanı alır. Orta nə deməkdir? x1'dən x2'yə qədər. Baxın, burada x1 köküdür, x2 bir köküdür. Kvadratik tənlik sıfırdan böyük olanda sağdan sola alacaq, ortanı almayacaq. Amma kvadratik tənlik, uşaqlar, intervalın içindəki müsbət alır deməkdir. Alır. İntervalın içindəki müsbət alır deməkdir, mənfi almır deməkdir. Burada isə kökləri x1, x2'dir.
və kvadrat tənlik sıfırdan kiçik olanda ortanı alır. İntervalın içindəki müsbət alır deməkdir, mənfi almır deməkdir. Burada da aldığı aralıq x1-dən x2-dir. Yəni uşaqlar, bu da hazır kvadrat tənliyin vuruqları ayırıb da. Məsələn, belə fikirləşin, x kvadratı çıx, 5x üstəgəl 6. Belə bir kvadrat tənlikdir. Biz bunu vuruğa necə ayırarıq? Hasili 6, cəmi 5 olan ədədlər mənfi 2 ilə mənfi 3-dür. Vuruqları ayırsaq bu formada olur. Və kökləri 2 və 3-dür. Kvadrat tənlik sıfırdan böyük olanda sağdan sola alır. Mənfi sonsuzdan 2-yə birləşir. Bir də 3-dən, daha doğrusu müsbət sonsuzluğa. Müsbət sonsuzluğa. Nə üçün olar? Keçək, misala baxaq. Baxaq suala 11-ə. Deməli 11-ci sualda deyir ki, 11-ci sualda x çıx kökdə 2, x üzərinə gəl kökdə 2. Uşaqlar, bu mötərizəni açsaz, kvadratik tənlik sadəcə vuruqları ayrılmış formada verib. Bunun sıfıra çevirən qiyməti müsbət kökdə 2-dir, bunun da sıfıra çevirən qiyməti mənfi kökdə 2-dir. Və tənliyin kökləri mənfi kökdə 2 ilə müsbət kökdə 2-dir. Uşaqlar, burada bərabərlik şərti olduğuna görə mənfi kökdə 2-nin, müsbət kökdə 2-nin özünü də alır. Və biz dedik ki, kvadratik tənlik sıfırdan kiçik olanda ortanı alır, sağla solu almır. Onda aldığı aralıq mənfi 2-ni də alır, mənfi kökdə 2-ni də alır, müsbət kökdə 2-ni də alır. Aldığı aralıq olacaq mənfi kökdə 2-dən müsbət kökdə 2-dir. Uşaqlar, kökdə 2-dən 1/4 çıxır, mənfi 1/4-dən müsbət 1/4-ə kimi. Və bizdən ən böyük tam qiymətini soruşdu. Ən böyük tam qiymət 1/4-dən əvvəl ən böyük tam qiyməti elə olacaq 1, yəni Y variantı. 11-də cavab Y variantıdır. 12 oxşardır. Gəlin növbəti suala baxaq. Növbəti sual uşaqlar 13-dür. Bax deyir 1 kiçikdir 3x üzərinə gəl 4-dən kiçikdir 10-dan. Uşaqlar, bu tip sualı mən sizə 2 dənə üsulunu deyəcəm. Hansı üsul sizə rahatça o formada yazın. Baxın, birinci 3x-in yanında nə var? 4 var. Bu 4-ü yox eləmək üçün bu 3 dənə bərabərsinin hər birindən 4 çıxarıq. Məsələn, 1-dən 4 çıx. Sonra bundan 4 çıxanda 3x plus 4-dən 4 çıxırıq. Və bir də 10-dan 4 çıxırıq. Yəni, hər üçündən də bu 4-ü çıxdıq ki, 4 getsin. Burada qaldı mənfi 3, 4-dən 4-ü çıxdıq. Burada qaldı 3x, 10-dan 4-ü çıxdıq 6. İndi hər tərəfli 3-ə bölək. 3-ə böl mənfi 1, 3-ə böl x, 3-ə böl 2. Deməli, x hansı araqda qiyməti alır? X-a daxildir. Daxildir. Mənfi 1-i almır, 2-ni almır. Mənfi 1-dən 2-yə qədər qiymət alacaq. Mənfi 1-dən 2-yə qədər qiymət Y variantıdır. Uşaqlar, bunun o biri üsulu hansıdır? O biri üsulu da belədir. Bir dəfə bu aralığa baxırsınız. Yəni nə? 1 kiçikdir 3x plus 4-dən. Bir dəfə də bu aralığa baxırsınız. Yəni 3x plus 4 kiçikdir 10-dan. Burada 4-ü sola aparsaq 1-dən 4 çıx kiçikdir 3x-dan. Mənfi 3 kiçikdir 3x-dan 3-ə bölü mənfi 1, 3-ə bölü x. X-in qiyməti mənfi 1-dən böyük. Sağ tərəfdə 4-ü sağa aparsaq, ondan 4 çıxsaq 6, 3-ə bölü x, 3-ə bölü 2. Və x-in qiyməti 2-dən kiçik. Deməli, x-in qiyməti 2-dən kiçik, mənfi 1-dən böyüksə, x-ə nə daxildir? Mənfi 1-dən böyük 2-yə qədər. Yenə cavab olur mənfi 1-dən 2-yə. 14-də eyni sualda sadəcə burada bərabərlik şərti də var. Yəni, böyük mötərizədə alır. Uşaqlar, balaca mötərizə almır deməkdir həmin ədədi. Amma belə böyük mötərizə alır deməkdir. Hesablanması da eyni şeydir. Deməli, 13-də cavab oldu uşaqlar Y variantı. Keçək növbəti suala. Gəlin 15-ci suala baxaq. 15-də deyir ki, x-in kvadratı kiçikdir 4x-dan uşaqlar. Burada 4x sağa aparsaq, mənfi 4x, sağda işinə qalmır, 0 qalır. Baxanda görsənir ki, kvadratik tənlikdir. Kvadrat tənlik sıfırdan kiçikdir. Kvadrat tənlik sıfırdan kiçik olanda haran alır? Ortanı alır. Yəni x1-dən x2-yə qədər. Buradan x-i mötədə xaricinə çıxar. x çıx 4 qalır. Hasil nə zaman sıfıra bərabər olur? Hər birini sıfıra çevirsə. Bunun sıfıra çevirən qiymət 0-dır. Mötədən içində sıfıra çevirən qiyməti 4-dür. Deməli, uşaqlar, kökləri 0 və 4-dür. Biz nə demişdik? Demişdik ki, kvadratik tənlik sıfırdan kiçik olanda ortanı alır. Yəni x1-dən x2-yə qədər qiymət alır. Yəni 0-dan 4-ə qədər qiymət alır. Burada cavab olacaq 0-dan 4-ə 15C variantı. 16 bunun oxşarıdır. Gəlin 17-yə baxaq. 17-də nə deyir? Deyir 15x çıx 33 vuraq x üzərinə gəl 1. Böyükdür 2x üstə gəl 1-dən. Uşaqlar 15x qalsın. Mənfi 33x-a vur. Mənfi 33x. Mənfi 33-ü 1-ə vur. Mənfi 33. Kiçik böyükdür 2x plus 1-dən. Uşaqlar 15x-dan 33x çıxanda mənfi 18x-i verir. Və 2x da sola gətirsək, mənfi 2x bərabərslik qalır. Mənfi 33-ü sağa aparır, müsbət 33, bir də müsbət 1.
Burada qaldı mənfi 20x. 2 mənfi olanda toplanıb mənfi işarəsi yazılır. Böyükdür 34-dən. Və biz həm də uşaqlar bərabərlikdə nəyi yadda saxlayırsınız? Bərabərlikdə elə eləməlisiniz ki, x-in qabağı mənfi olmamalıdır. X-in qabağı mənfi olanda bərabərliyin işarəsi dəyişir. Və x-in qabağı mənfi olmamaq üçün yerlərini dəyişir. 34 sola gətirək, mənfi 34. Mənfi 20x sağa apar, müsbət 20x. Hər tərəfi gəlin 20-yə bölək, mənfi 34 bölək 20 və 20x da 20-yə bölək. Bu 20'lər gedir, 2'ye böl 10, 2'ye böl mənfi 17. Mənfi 17'ni də 10'a bölsək, mənfi 1 onda 7. Sağda x qalır. Demək olar, x nədən kiçikdir? Mənfi 1 onda 7-dən. Şolar, x-in qiyməti mənfi 1 onda 7-dən kiçiksə, bizdən ən böyük tam həllini soruşur. Baxın, mənfi 1 onda 7, mənfi 2 ilə mənfi 1'in arasındadır. Və x-in qiyməti mənfi 1 onda 7-dən kiçiksə, ala biləcək ən böyük tam ədəd neçədir? Mənfi 2'nin özüdür. Yəni D variantı. 17'də uşaqlar cavab D variantıdır. Gəlin 18'də baxaq. 18'də baxaq. 18'də nə deyir? 18'də deyir ki, 3 üzərinə gəl x bölək 4, üstə gəl 3 çıx x bölək 2, kiçikdir 0-dan. Uşaqlar, burada 4 var, burada da 2 var. Gəlin birinci orta məxrəc 4 götürək. 4'ü 4'ə böl, 1'i də sürətə vur, elə 3 üzərinə gəl x. Üstə gəl. 4'ü 2'yə böl. 2'ni də sürətə vursaq, olacaq 2 vuraq 3 çıx x. Böyükdür 0-dan. Şola, burada kəsri məxrəcdən azad eləmək üçün sağlı sollu nəyə vurarıq? 4'ə. Yəni solda 4'ə vur, sağda 4'ə vur. 4 gedir. Burada qalacaq, solda qalacaq. 3 üzərinə gəl x, 2'ni 3'ə vur 6, 2x-a vur mənfi 2x. 0 da 4'ə vuranda ilə 0 verəcək. Deməli, 3 ilə 6'ını topla 9. X-dan mənfi 2x çıxanda, x-dan 2x çıxanda mənfi x verir, sağa tapananda müsbət x. Deməli, x nədən kiçikdir? 9'dan. Şolar, x-in qiyməti 9'dan kiçikdirsə, ən böyük tam həllini soruşur. 9'u almadığına görə bərabərlik yoxdur. 9'dan əvvəlki ən böyük tam ədəd neçədir? 8'dir. Yəni 18'də A variantı. Gəlin 19'a baxaq. 19'da görək bizdən nə istəyir? 19'da deyir 12 böl x böyükdür 4'dən. Şolar, bu cür bərabərliklərdən nə edirsiniz? Bu cür bərabərliklər tapmaq üçün bərabərliyin sağında ədəd olmamalıdır. Sağda nə varsa sola keçirirsiniz. 12 böl x çıx, 4'ü sola gətir 4. 4'ün məxrəci 1'dir. Orta məxrəc x, x-i x-a böl 1, 1'i 12'yə vur 12. X-i 1'ə böl x, 4'ə vur 4x. Nədən böyükdür? 0'dan. İniş olar, sürət və məxrəcin sıfıra çevirən qiymətinə baxın. Məxrəcin sıfıra çevirən qiymət 0'dır. Sürətin, yəni 12 çıx 4x-in sıfıra çevirən qiyməti isə 3'dür. Onda nə edirsiniz? Deməli, 0-dan 3'ü yadda saxlayaq. X-in qiyməti 0, x-in qiyməti 3. Gəlin bu ədədləri interval ədəd oxu üzərində qeyd edək. Deməli, 0'dır. Burada 3'dür. Uşaqlar, 3'dən sağa məsələn bir ədəd deyək, 5. Aparıb burada x-in yenə 5 yazsa bizə müsbət qiymət lazımdır. 3'dən sağa bir 5 desək, 12 çıx 4'ü 5'ə vur 20 bölək 5. Bizə işarə lazım uşaqlar. 12'dən 20 çıxanda mənfi, mənfi ədədə müsbət ədədə böləndə, yəni 5'ə böləndə mənfini verir. Amma bizə deyir ki, müsbət olmalıdır. 0-dan böyük ədəd olmalıdır. Deməli, bu mənfi ədəd 0-dan böyük olmadığına görə buranı almır. Uşaqlar, intervalın içindəki mənfi almır deməkdir. İntervalın içindəki müsbət alır deməkdir. Bir də 0-dan 3'ün arası bir ədəd deyək, məsələn 2. Apab x-in yenə 2 yazsaq, 12 çıx 4'ü 2'yə vur 8 bölək 2'yə. Bu da bizə müsbət ədəd verir. Müsbət ədədi verir. Elə bizdən 0-dan böyük, yəni müsbət ədəd soruşur. Deməli, bu ortanı alır. O ortadakı intervalın içindəki müsbət çıxalır. Alır deməkdir. Alır. Və 3-dən və uşaqlar buranı alır deməkdir. Və 3-dən 0-dan sola bir ədəd götürsək, məsələn, mənfi 1. Aparıb yenə bu ifadədə x-i yenə mənfi 1 yazsaq, 12 çıx, mənfi 4'ü mənfi 1'ə vur müsbət 4 bölək mənfi ədədə. Yəni mənfi 1'ə. Burada da mənfi olacaq, amma bizdən müsbət soruşur. Mənfi müsbət olmadığına görə buranı da almayacaq. Uşaqlar, almırsa yəni mənfidir çıx. Aldığı aralıq haradır? Aldığı aralıq 0-dan 3'ə qədər ədədlərdir. Aldığı aralıq 0-dan 3'ə qədər ədəd olduğuna görə 19 da doğru cavab D variantı. 20 oxşardır. Gəlin növbət suala baxaq. Uşaqlar, 21 adi tənlikdir də. Həmişə 21 tipli sualları yada saxlayın. Sadəcə x-ları bir tərəf aparın, x-ları bir tərəf aparın, ədədləri bir tərəfə. Məsələn, mənfi 1'i sola gətir, müsbət 1. Sağda mənfi 8x var. Mənfi 7x sağa apar, müsbət 7x. Burada olacaq 13.
7x-dan 8x çıxanda mənfi x verir. Biz demişdik ki, el eləməli ki, x-in qabağı mənfi olmasın. X-i sola gətir, müsbət x, 13 sağa apar, mənfi 13. Uşaqlar, x-in qiyməti mənfi 13-dən böyükdür, baxın. Mənfi 13, mənfi 14 ilə mənfi 12-nin arasında yerləşir. X-in qiyməti mənfi 13-dən böyüksə, x-in ən kiçik qiyməti neçədir? Mənfi 13-dən böyük, yəni mənfi 13-dən müsbət sonsuzluqadır. Onda ən kiçik tam həlli elə mənfi 12-nin özüdür. Yəni 21 D variantı. 22 oxşardır, 23 oxşardır. Gəlin 24-ə baxaq. 24 oxşar bayaq sual dedim. Yenə birində yazaq. 24. 24-də şola kəsirli bərabərliyə baxırıq. X çıx 5 böl x sıfırdan kiçik. Məsələn, məxrəcin sıfıra çevirən qiyməti şolar 0-dır. Sürətin sıfıra çevirən qiymət x-in yenə 5 yazsaq, sürət 0, x-in yenə 0 yazsaq, məxrəc 0. İnterval üsulla x-in yerinə 0 və 5 yazaq. Şola 5-dən sağa 10 yazsaq, 10-dan 5 çıx müsbət. Bölək 10-a, 10 da müsbətdir. Şola müsbəti müsbətə böləndə müsbəti verir. Amma bizdən 0-dan kiçik mənfini soruşur. Yəni buranı almır. Məsələn, 0 ilə 5-in arası bir ədəd desək 4. 4-dən 5 çıx mənfi böl 4-ə müsbətə, 4 müsbət ədəddir. Mənfi müsbətə böl mənfi. Deməli, bizdən elə mənfi arağı soruşur, 0-dan kiçiyi soruşur, alır. 0-dan sola məsələn mənfi 3 yazsaq, x-in yerinə baxın bu ifadədə. Apar mənfi 3 yazsaq, mənfi 3 çıx 5 mənfi böl mənfi 3-ə. Mənfini də mənfiyə böləndə şola bizə müsbəti verir. Bizdən mənfi aralıq soruşur da, mənfi ədəd olmadığına görə buranı da almayacaq. Burada da aldıq aralıq şolar 0-dan 5-ə qədərdir. 0-dan 5'e kadar 24'te D variantıdır. Sonra 25'də eynən bunu oxşardış olan sürət məxrəcini sıfıra çevirən qiyməti yazın. Mənfi 1 ilə 1'dir. Mənfi 1 ilə 1 interval ədəd ox üzərində qeyd edirsiniz. Sağ, sol, orta ədədlərdə ədəd yazıb baxırsınız. Sıfırdan kiçik hansı araqsı cavab olacaq o. Sonra 26'ın şoları ilə burada da yaza bilərik. Bu arağa daxil olan tam ədəd, natural ədəddən hansılardır? 36'ını alır. 36, 37, 38 neçə qədər qiymət alır? 45'ə kimi. Neçə natural həlli var? Hə. İnşallah 36-dan əvvəlki ədəd 35'dir. 35'in üzərinə neçə dənə natural ədəd gəlsək, sonuncu ədəd 45'i verər. Və baxırıq ki, x-in qiyməti 10'dur. Bax, bunun həmişə qaydası belədir. 36-dan əvvəlki ədədimiz hansıdır? 35'dir. 35'in üzərinə neçə dənə natural ədəd gəlsək, sonluq olaraq 45'i verər. Olur 10 dənə. Bu zaman deyirik ki, burada 10 dənə natural ədəd var. Yəni B variantı. Uşaqlar 27 çox asandır. Dedik bu tip suallarda nə edirik? X-ları bir tərəfə, ədədləri bir tərəfə gətiririk. Yəni buradan x-i sola gətirsək olar. Mənfi x bərabərlik qalır. 4'ü sağa aparsaq mənfi 4. Burada qalacaq 1x sağda qalır 16. Uşaqlar x-in qiyməti 16-dan kiçiksə neçə natural həlli var? 16-dan kiçik 1, 2, 3, 4 və 15'ə qədər ədədlər daxildir. 1-dən 15'ə qədər deyirik ki, 15 dənə natural ədəd var. Yəni 27 Y variantı. 28 oxşardır. 29 da asanlıqdaş olur. 29'da deyir, mənfi 4'dən kiçik, böyük, 6-5'dən kiçik neçə tam ədəd var. Şola bura mənfi 3 daxildir, mənfi 2, mənfi 1, 0, 1, 2, 3, 4, 5 və 6. Baxırıq ki, mənfi ədədlərin sayı 1, 2, 3 dənədir. Bir dənə də 0 tam həlli var. Bir tam əldə burada. Və 1-dən 6'ya qədər də müsbət tam əllərin sayı 1-dən 6'ya qədər 6 dənədir. Və toplam tam əllərin sayı 10 dənədir. Deyirik ki, 10 dənə tam ədəd var. Yəni 29'da B variantı. 30 asandır. X-ları bir tərəfə, ədədləri bir tərəfə. 31 də asandır. Gəlin 32'dən birini yazdım. Daha bunu oxşar sualı yazmayacağım. Deyir 3x çıx 4. Kiçikdir x üstəgəl 2'yə. El eləməlisiniz ki, x-ların qabağı müsbət olsun, mənfi olmasın. Bu x-i sola gətirək. Mənfi x. 4x sağa apar, müsbət 4, müsbət 2. Burada qalacaq 2x böyükdür 6'dan 2'yə böl x, 2'yə böl 3. X-in qiyməti sadə 3'dən böyükdür. 3'dən böyük nə variantı? B variantı. Yəni 3'ü almır, 3'dən müsbət sonsuzluğa. 33'dür, 34'dür. Məsələn, bax 35'ə bir dənə fikir verin. 35'ə. Deyir 5 çıx 3x kiçikdir mənfi 4'dən. Elə eləyin ki, x-in qabağı mənfi olmasın. Biz əgər bunu belə yazsaq, məsələn, mənfi 3x, bu 5'i sağa aparsaq, mənfi 5. Burada mənfi 3x kiçik olacaq mənfi 9'dan. Və bu səfər eləyin ki, x-in qabağı mənfi olmasın. Mənfi 9 sola gətir, müsbət 9. Mənfi 3x-i sağa apar, müsbət 3x. 3'ə böl 3, 3'ə böl x. Yəni x-in qiyməti 3'dən böyükdür. 35'də. 3'dən böyük nə demək ki olar? 35'də Y variantı. 35 Y variantı. Sonra gəlin 36'ya baxaq.
36'ya. Məsələn 36'da nə deyir? Deyir 36'da deyir ki, B-nin qiyməti -5-dən böyük və 5-dən kiçik. Bu tip bərabərlik olar modulla belə yazırıq. B-nin qiyməti sadəcə 5-dən kiçik, 5 almır. Niyə? Çünki bu arağa B-yi hansı ədədlər daxildir? -4, -3, -2, bu formada 2, 3, 4 ədədlər daxildir. Yəni B-nin yerinə -5 yazsan, -4 yazsan, -4-dən müsbət 4 çıxacaq, 5-dən kiçik olacaq. 3 də yazsan, 0 da yazsan, 1 də yazsan, -2, -4, bu ədədlərin hansını yazsan yaz, 5-dən kiçik olacaq. Ona görə bu cür aralıq modulda kiçikdir 5 kimi yazılır. Yəni 36'da B variantı. 38 oxşardır. Daha doğrusu 37 oxşardır. Məsələn 38'də baxaq gəlin. 38-ci sualda deyir modulla x kiçik nədən? 4,9'da neçə tam həlli var? Uşaqlar bura 0 da yaza bilərəm. 0-dan 4,9'dan kiçikdir. 1 də, 2 də, 3 də, 4 də yazsam 4'dür. Bu ədədlər hamısı 4,9'dan kiçikdir. Sonra -1 də yaza bilərəm. -2 də yazsaq, -2-dən modulla -2, uşaqlar niyə 4,9'dan kiçikdir? -2-dən 2 çıxır. 2 həqiqətən də 2,9'dan kiçik olur. -3 də yaza bilərəm. -4 də yaza bilərəm. Neçə tam həlli var? 4 dənə müsbət tam həll, 4 dənə mənfi tam həll və bir dənə də 0 tam həll. 4 tam, 4 tam, 1 tam. Bütövlükdə 9 dənə tam həlli var. Yəni bu sualda cavab olur uşaqlar 9. 38'də B variantı. 39 oxşardır. Gəlin 40-cı suala baxaq. 40'a. 40'da bizdə nə istəyir olar? 40'da deyir ki, x-in hansı ən böyük natural qiymətində 3x çıx 11 içərisinin qiyməti 16 çıx 2x içərisinin qiymətindən böyük deyir. Uşaqlar, soldakı bu ifadə sağdakı ifadədən böyük deyilsə, deməli soldakı bu ifadə sağdakı ifadədən həm kiçikdir, həm bərabərdir. Uşaqlar, baxın bu bərabərliyi yazmalısınız. Deyir 3x çıx 11, 16 çıx 2x-dan böyük deyilsə, onda 3x çıx 11, 16 çıx 2x-dan həm kiçikdir, həm də bərabərdir. Mənfi 2x-i sola gətir, müsbət 2x. Bu mənfi 11'i sağa apar, müsbət 11. Burada qalacaq 5x 27, 5'ə böl x, 27'ni də 5'ə bölsək 5,4. Şu an x-in qiyməti 5,4'dən kiçiksə, x-in ən böyük tam qiyməti neçədir? 5,4'dən kiçik, ən böyük qiymət 5'dir. Yəni 40'da cavab C variantıdır. Keçək növbəti suala. Uşaqlar, bu 41-ci sualda nəyə fikir verirsiniz? Baxın, deyir 6 kiçikdir m-dən, o da kiçikdir 9'dan. Bunu niyə belə ara yazdım? İndi uşaqlar deyəcəm 41'də. Bizdən 3'də 1 m-i soruşur. 3'də 1 m-i tapmaq üçün 3'də 1 m yəni hansı araqdadır? Onu tapmaq üçün uşaqlar bu ifadənin hər birini 3'də 1-ə vurarıq. 6'yı da 3'də 1-ə vurarıq. M-i də 3'də 1-ə vurarıq. Və 9'u da 3'də 1-ə vurarıq. Hər bərabərin hər 3 tərəfini 3'də 1-ə vursaq 3'ə böl 1, 3'ə böl 2 qalır. Burada qalır 3'də 1 m. 3'ə böl 1, 3'ə böl 3 qalır. Burada da qalır 3. Deməli 3'də 1 m 2 ilə 3'ün arasındadır. Yəni 41 cavab olur uşaqlar. Y variantı. Sonra 42 oxşardır. 43'ə baxanda görsənir ki, bu arağa daxil olan tam ədədlər -5 ilə 0-ın arası -4-dür, -3-dür, -2-dir, -1-dir, 0 deyil. 4 dənə tam həlli var. Tam həllərin cəmini soruşur. Bu 4 dənə mənfi tam həlləri toplayırıq. Qabanı mənfi atırıq. O da olur həllərin cəmi. 4, 3, 7, 2, 9, 1 burada 10. Cəmi 10'dur, qabanı mənfi atırıq. Çünki mənfilər toplayanda toplayıb qabanı mənfi atırıq. A variantı. 43'də cavab oldu. A variantı. İnşallah 45 asandır. Sadəcə mötədən açıb x-ları bir tərəfə, ədədləri bir tərəfə gətirirsiniz. Məsələn 2x-a vur 2x, 2-ni 4-ə vur 8, çıxır 6, 4x-a vur 4x, 4-ü 2-yə vur 8. Burada olacaq 2x üzərinə gəl 2, kiçikdir 4x üzərinə gəl 8. İnşallah 8'i sola gətsək -8, 2x-i sağa aparaq ki, x hesablayanda qabağı müsbət olsun. 2'dən 8 çıx -6, burada qalır 2x, 2'yə böl -3, 2'yə böl x. X sadəcə -3'dən böyükdür. Deməli 45'də x-in qiyməti -3'dən böyüksə, yəni cavab olur B variantı. -3'dən müsbət sonsuzluğa. 46 oxşardır. 47'də şu olur. Əsas məsələ nədir? Buna baxın. -6x böyük nədən? -18'dən. Biz dedik ki, el eləməliyik ki, x-in qabağı mənfi olmasın. Ona görə -18 sola gətir, müsbət 18. -6x sağa apar, müsbət 6x. 6'ya böl 3, 6'ya böl x. X sadəcə 3'dən kiçikdir. X-in qiyməti 3'dən kiçik, 3'ə bərabər deyilsə, ala biləcək natural qiymət də 1 ilə 2-dir. Və bizdən natural həllərinin cəmini soruşur da, natural həlləri 1 ilə 2 isə 1 ilə 2-nin cəmi olacaq 3. Yəni 47'də cavab D variantı. 48 oxşardır. Gəlin 49'a baxaq.
Deyir x üzərinə gəl, x böl 2, x böl 2 kiçikdir sıfırdan. Uşaqlar, biz bu məxrəci kəsirdən azad eləmək üçün sağlı sollu nəyə vurarıq? 2-yə. Gəlin sağlı sollu 2-yə vuraq. 2x-a vur, 2x. 2-ni x böl 2-yə vuranda 2-lər gedir, x qalır. 0-ı 2-yə böl, vur 0. Qalır 3x kiçikdir sıfırdan, 3-ə böl, 3x 3-ə böl, x 0-ı da 3-ə böləndə 0 verir. Deyir ki, sadə x-in qiyməti sıfırdan kiçikdir. Yəni sıfırdan mənfi sonsuzluğa 49 olur A variantı. 50 oxşardır. Keçək növbəti sual. Uşaqlar, 51-ci suala baxaq. 51-ci sualda nə deyir? Deyir 3x üzərinə gəl 2 böl 4 kiçikdir, daha doğrusu böyütü 2-dən. Biz uşaqlar, birinci bunu kəsirdən azad eləmək üçün sağlı sollu nəyə vurarıq? Uşaqlar, sağlı sollu 4-ə vurarıq ki, kəsirdən azad olsun. 4-lər gedir, burada qalır 3x üzərinə gəl 2. 4-ü 2-yə vur 8. 3x böyükdür. Buradan 2-ni sağa aparsaq mənfi 2. 3x böyükdür 6-dan 3-ə böl x, 6-ı 3-ə böl 2. Deyir ki, x-in qiyməti sadə 2-dən böyükdür. 2-dən böyük nə deməkdir? Yəni 2-dən müsbət sonsuza doğru gedir. 72. Deməli 51 də D variantıdır. 72 oxşardır. Uşaqlar 73 də oxşardır. X-ları bir tərəfə, ədədləri bir tərəfə gətir. Gəlin 53-dən 1-nə yazaq. Deməli 7x çıx 0 10-da 4 böyükdür 5x üstə gəl 0 10-da 2-dən. 5x sola gətir 2x qalır. Mənfi 0.4 sağa apar 0.6 qalır. 2-yə böl x, 2-yə böl 0.3. Deyir ki, x-in qiyməti 0.3-dən sadəcə böyükdür. Y variantı. 53-də cavab Y variantı. 54 oxşar, 55 oxşar. 56-da neyin yazı uşaqlar? Yenə mötərizənin içini açıb x-ları bir tərəf, ədədləri bir tərəfə gətirəsiniz. Buna oxşar sual yazmışıq. Sonra 58-də də oxşar sual demişik. Sonra 59 da asanlıqdır uşaqlar. Asanlıq gəlin 59-dan birini yazaq. 59-da mötərizəni açaq 4x çıx 4. Buradan mötərizəni açaq mənfi mötərizənin içinə təsir edəcək. Mənfi x üstə gəl 5 böyük bərabərdir 3-dən. 4x-dan 1x çıx 3x. 5-dən bu 4-ü çıxanda müsbət 1-i verəcək. Böyük bərabərdir 3-dən. 1-i sağa aparıb 3-dən 1 çıxsaq 2. 3-ə böl x. 2-ni də 3-ə böləndə olacaq 2 böl 3. X-in qiyməti sadəcə 3-dəkindən böyük bərabərdir. Yəni ən kiçik qiymət 3-dəkidir. 3-dəkini alır. Bərabərlik şərti var. 3-dəkindən müsbət sonsuzluğa. 3-dəkindən müsbət sonsuzluğa 59-da C variantı. Sonra 60 da buna oxşar bayaq sual dediyi olur. Görürsünüz, sualların əksəriyyəti bir-birlərinə oxşarıdır. 60-da dediyi hər üçünəyə vurarıq. 2-də 1 A dediyinə görə uşaqlar baxın. Bunların hər birini 2-də 1-ə vuraq. A-nı da 2-də 1-ə vuraq. 16-nı da 2-də 1-ə vuraq. 10-u 2-də 1-ə vuranda burada 5 qalacaq. Qalacaq 5. Kiçikdir. A-nı 2-də 1-ə vuranda elə 2-də 1 A-dır. 16-nı 2-də 1-ə vuranda sağda da qalır 8. Yəni 2-də 1 A uşaqlar 5 ilə 8-in arasıdır. Yəni C variantı. Buna oxşar sual demişdik. Keçən növbəti suallar. Uşaqlar 62-ci sualda deyir hansı ifadədə A B-dən kiçikdir? Hansı bərabər doğrudur? 1-ə baxaq uşaqlar. Deyir A çıx 4 kiçikdir B çıx 4-dən. Bu mənfi 4-lər gedir. A-nın qiyməti həqiqətən də B-dən kiçik olur. 1-i 1-dir. 2-yə baxaq. 10,5 A böyükdür 10,5 B-dən. 10,5-ə böl A, 10,5-ə böl B. Burada isə A B-dən böyükdür. 2 səhvdir. 3-ə baxaq. Mənfi 3,2 A böyükdür mənfi 3,2 B-dən. Biz dedik axı hərflərin qabağı müsbət olmalıdır. Bunu sola gətir 3,2 B-dir. Bunu sağa apar müsbət 3,2 A. 3,2-yə böl B, 3,2-yə böl A. Burada da bəli yenə B A-dan böyükdür və yaxud da yerini yəni belə yazsaq eyni şeydir. A B-dən kiçikdir. Bəli, burada da A B-dən kiçikdir. Doğru cavab olur uşaqlar burada 1-lə 3. 1-lə 3 nə variantıdır? D variantı. Bu oxşardır, bu asandır. Buna da oxşar sual dedik. Burada da asandır uşaqlar. Sonra məsələn 66 asandır. En üzərinə gəl 9. 16-dan kiçiksə 9 sağa apar. 16-dan 9 çıx 7 qalır. N'in 7-dən kiçikdir. Və ən böyük natural həlli 7-dən kiçik ən böyük natural həlli uşaqlar 6-dır. Yəni 66-da C variantı. Sonra 57 oxşardır, hasandır. Hasandır. Gəlin 69-a baxaq. 69-da deyir ki 1,2 A üzərinə gəl 2 çıx 1,2 üstə gəl 2 A. A-nın hansı qiymətində bu ifadənin qiyməti müsbət? Uşaqlar, bu ifadənin qiyməti müsbət nə deməkdir? Bu ifadənin qiyməti müsbət o demək ki, yəni bu ifadə müsbətdir. Yəni 0-dan böyükdür. Sadəcə mötərizəni açacağıq. 1,2 A üstə gəl 2 mənfi mötərizənin içinə təsir edir. 1,2 mənfi bir də 2 A. Bu uşaqlar 2 A-dır, 20 deyil. Böyükdür 0-dan. Uşaqlar 1,2 A-dan 2 A çıxanda mənfi 0,8 A-dır. 2-dən 1,2 çıxanda müsbət 0,8 verəcək. Və
Bu ifadəni sağa aparsaq, müsbət 0.8a, 0.8-ə böl 1, 0.8-ə böl a. Burada da a-nın qiyməti sadəcə 1-dən kiçikdir. A-nın qiyməti 1-dən kiçik. Nə variantı? 69-da B variantı. 70 oxşardır. 70 oxşardır. Gəlin növbəti suala baxaq. 71-ə. Uşaqlar 71-də nə deyir? Deyir 1 çıxaq 3x çıx 69 bölək 7. Nədən böyükdür? 5x-dan. Uşaqlar biz sağlı sollu hansı ədədə vurmalıyıq ki, kəsrdən azad eləyək? 7-yə. Solda 7-yə vurur, sağda. 7-ni 1-ə vur 7. 7-ni uşaqlar bu kəsrə vuranda bu 7-nə məxrəcdəki 7 gedir. Burada qalır 3x çıx 69. Niyə? Çünki mənfi sürətə təsir eləyəcək. Böyükdür. 5x-də 7-yə vur 35x. Burada qalacaq 7 çıx 3x mənfiyə təsir edir. Müsbət 69. 35x-dan 7-ni 69 toplasaq uşaqlar bizə verəcək 76. Mənfi 3x-i sağa aparsaq müsbət 3x. 76 böyükdür 38x-dan 38-ə böl 2, 38-ə böl x. Deyirik ki, x-in qiyməti 2-dən kiçikdir. 2-dən kiçik nə variantı? B variantı. 71-in uşaqlar cavabı B-dir. 72-də uşaqlar buna da oxşar sual demişik. Buna da oxşar birini yazacağım, daha yazmayacaq bunu 72 oxşar. Uşaqlar 72-də nə deyir? Sürətli x üzərinə gəl 2-dir, məxrəcdə x çıx 3-dür, 0-dan kiçik. Bu tip suallarda sürət və məxrəcin sıfıra çevirən qiymətinə baxırıq. Məsələn, sürətin sıfıra çevirən qiyməti -2, məxrəcin sıfıra çevirən qiyməti 3-dür. Deməli, -2 və bir də 3. Aha. Gəlin həmin ədədləri interval üzərində qeyd edək. -2 buradadır, 3 də buradadır. Bir də uşaqlar nə -2-ni alır, nə 3-ü alır. Çünki x-in yenə 3 yazsaq məxrəc 0 ola bilməz. X-in yenə -2 yazsaq sürət 0 olar. Sürət 0 olanda kəsr 0-dır. Amma burada da 0-a bərabərlik şərti yoxdur. Ona görə -2-ni də almır. Gəlin 3-dən sağa bir ədəd deyək. 4. X-in yenə 4 yazsaq 4-ün üzərinə 2 gəl. X-in yenə 4 yazsaq 4-dən 3 çıx. Yəni işarə kimi baxaq. Müsbət, müsbət. Müsbəti müsbətə böləndə nəyi verir? Müsbəti verir. Amma burada mənfi aralığını soruşur. Ona görə 3-dən sağa buranı almayacaq. Yəni çıx. -2 ilə 3-ün arasından bir 0 desək, 0-ın üzərinə 2 gəl müsbət, 0-dan 3 çıx mənfi, müsbət böl mənfiyə mənfini verirdi. Bizdən də 0-dan kiçik arağı soruşur, yəni mənfini soruşur, bəli, ortanı aldı. -2-dən sonra -10 yazsaq, -10 üzərinə 2 gəlsə, baxın bu ifadədə. X-in yenə -10 yazsa, -10 üzərinə gəl 2 mənfi, -10 çıx 3 mənfi, mənfiyə böl müsbət. Amma bizə mənfi aralığını soruşur deyənə buranı da almır. Onda şu olar, X-in aldığı aralıq -2-ni alır, bir də 3 alır, yəni -2-dən 3-ə. Bizdən soruşur tam həlləri cəmi. Bu aralığa daxil olan tam həllər -2 almır, çünki adi mötərizədir. -1 alır, -1 alır, 0 alır, 1 alır, bir də 2 alır. Çünki 3-ü də almır, çünki bərabərlik adi mötərizədir şu olar. Aldığı qiymətlər -1, 0, 1, 2-dir. Bunların da cəmini soruşur da. -1 ilə 1-i toplasa 0, 0-ın da üzərinə 2 gəl, 2-ni verəcək. Cəmi oldu şu olar 2, C variantı. Deməli 72-də cavab C variantı. 70 şu olar. 73-cü suala baxaq. 73-cü sual kvadratik tənlikdir. 73-cü sual kvadratik tənlikdir. Deyir x kvadratı çıx 17 0-dan kiçik. Bu kvadrat tənlik birinci sıfıra çevirən qiymətinə baxaq. X kvadrat çıx 17 bərabər 0, x kvadrat bərabər 17-ni sağa apar. X də bərabərdir ya müsbət kökdə 17-dir, ya da mənfi kökdə 17-dir. Ya müsbət, ya da mənfi kökdə 17. Deməli, tənlik kökləri oldu bir. Və biz də bilirik ki, kvadrat tənlik adi mötərizə mənfi kökdə 17, bir də müsbət kökdə 17. Və biz də dedik ki, kvadrat tənlik 0-dan kiçik olanda ortanı alır. Orta nə deməkdir? Mənfi 17-dən, mənfi kökdə 17-dən, müsbət kökdə 17-yə qədər qiymət alır. Şu olur, mənfi kökdə 17-dən, kökdə 17-nin ümumiyyətlə nə çıxır? Kökdə 17, kökdə 17, kökdə 16 ilə kökdə 25-in arasında olan ədəddir. Yəni 4 ilə 5-in arasındadır. Burada 4 ilə 5-in arasında bir ədəd yazaq. -4 onda 3, bir də müsbət 4 onda 3. Deməli, aldığı aralıq budur. Tam həllərini soruşur. -4 onda 3-dən sonra gələn ədəd -4-dür, -3-dür, -2-dir. Bu formada gedir. 0, 1, 2, 3 və bir də 4 alır. Və bu aralığa daxil olur tam həllərin cəmi -4, 4, 0, -3, 3, 0, -2, 2, 0. Yəni hamısı bizə əksəriyyətləri verir. Cəmi də bizə verəcək 0-ı. Deməli 73-də şola cavab C variantıdır. Şolar bu deməli 74-cü sual oxşardır. 74 bizə lazım deyil. 75-ə baxaq.
75-də deyir mənfi 3 kiçik bərabərdir 2x-dan, bu da kiçik bərabər 8-dən. Deyir bu bərabətin tam həlləri cəmini tap. Uşaqlar burada bizə 1x lazımdır. Bunu 1x eləmək üçün bunu hər üçündə nəyə bölərik? 2-yə bölərik. 2-yə böl, 2-yə böl, 2-yə böl. Mənfi 3-ü 2-yə böl, mənfi 1/5 kiçik bərabərdir 2x-i 2-yə böl, x qalır. 8-də 2-yə böləndə 4-ü verir. Deməli x-in qiyməti mənfi 1/5-dən 4-ə qədərdir. Uşaqlar baxın, mənfi 1/5 buradadır. Alır, bəli alır, içini qaraladıq. 4-ü alır, bəli alır, içini qaraladıq. Və mənfi 1/5 mənfi 2 ilə mənfi 1-in arasındadır. Deməli, ala biləcəyi bizdən tam qiymətlərini soruşur. Uşaqlar mənfi 1 alır. 0, 1, 2, 3, 4 və 4 aldığına görə içini qaralamışam. Tam həllərini cəmini soruşurlar. Mənfi 1 ilə 1-in cəmi 0-dır. 2, 3, 4 toplasaq cəm olacaq 9. Bizdən cəmi soruşur. Tabi 75-də uşaqlar olur C variantı. 76 oxşardır. Gəlin növbəti suala baxaq. Növbəti sual. Növbəti sual uşaqlar deməli nədir? 77. Deyir x 7 ilə 5-in arasındadır. Bunu bildik. Y isə 12 ilə 10'un arasındadır. Bunu da bildik. Bizdən soruşur ki x üzərinə gəl y hansı aralıqdadır? Gəlin bunu altala toplayaq. Altala toplasaq 15. Altala topla x ilə y-in cəmi 12 ilə 7-nin altala toplasaq 19. Deməli x ilə y-in cəmi hansı aralıqdadır? 15 ilə 19 aralığı. 15-19 aralığı 77-də uşaqlar olur bu variantı. Sonra 78 oxşardır. 79'a baxın uşaqlar. Deməli modulda x kiçikdir 4-dən, o da kiçikdir 10-dan. Uşaqlar bu aralığa 5-də yazmaq olar. 6, 7, 8 və 9 da yazmaq olar. Və bura mənfi 5'də yazsaq, mənfi 5'də müsbət 5 çıxadaq ödəyir. Mənfi 5'də alır. Mənfi 6, mənfi 7, mənfi 8 və mənfi 9. Neçə tam həlli var? Müsbət tam həllərin sayı 1, 2, 3, 4, 5 dənədir. Mənfi tam həllərin sayı 1, 2, 3, 4, 5 dənə. 5 yuxarıda, 5 aşağıda 10 dənə tam həlli var. Yəni 79 C variantı. 80 oxşardır. Gəlin 81'ə baxaq. Şola 81'də nə deyir? 81'də deyir ki, mənfi 4'də 1 vur x kiçikdir 8'də 1-dən. Şola bunu kəsirdən azad eləmək üçün sağla sol nəyə vurarıq? 8'də vurarıq. Sağda 8'də vur, solda. 4'də böl 1, 4'də böl 2. 2'ni mənfi 1'ə vursaq mənfi 2. Mənfi 2. Daha doğrusu mənfi 2 yanında bir x da var da şolar. X yazmadım. Mənfi 2 yanında bir dənə də x var. Mənfi 2 x. 8'də böl 8'də böl 1. Və bir də deyir ki, x-in qabağı heç bir zaman mənfi olmasın. Biri sola gətir, mənfi 1, 2, mənfi 2 x sağa apar, müsbət 2 x. 2'yə böl mənfi 1 böl 2, 2'yə böl x. Deməli, x-in qiyməti nədən böyükdür? Mənfi 1 böl 2'dən. Yəni, x böyükdür mənfi 0.5'dən. X-in qiyməti mənfi 0.5'dən böyüksə, deməli, mənfi 0.5 alır və müsbət sonsuğa doğru gedir. 81'də cavab D variantı. Keçək növbət sualı olar. Keçək 82-ci suala. 82'də nə deyir? Deyir m böl 12 kiçikdir 13 böl 48'dən. Bunu uşaqlar kəsirdən azad eləmək üçün sağlı solu 48'də vurarıq. 48'də vur. 12'yə böl 1, 12'yə böl 4'im. Solda qaldı 4'im. 48'də gedir. Burada qalır 13. M də nədən kiçik? Və 4'ə böl m, 13'də böldük 4'ə olur 13 böl 4. M də nədən kiçik uşaqlar? 13'in içində 4. 3 dəfə kür, 3/4'də 1. M-in qiyməti 3/4'də 1-dən kiçiksə, M-ə daxil olacaq 1, 2, 3 və bu 3 dənə natural ədəd daxil olacaq. M-in natural qiymətlərinin cəmini tab 1, 2, 3-ün cəmi də olur uşaqlar 6. 6 da 82-də A variantı. Sonra 83 oxşardır. Gəlin 84'ə baxaq. 84'ə. 84'də görə bizdən nə istəyir? Hə, uşaqlar 84-cü sualda təniklər deməli bərabərlik uşaqlar təniklər sistemi kimi verilib. Deməli burada bu kiçikdir 33'dən. Aşağıda verib 8x çıx 3 böyükdür 6x üstəgəl 15'dən. Uşaqlar bax burada nə edirsiniz? Təniklər sisteminin bərabərliyin qaydası belədir. Təniklər sistemi formasında verilən bərabərlikdə yuxarı aralıqla aşağı aralığı tapırsınız. Yekun olaraq hər iki aralığı nəyini tapırsınız? Kəsişməsini. Bax bu qaydadır. Kəsişmə. Yəni hər iki aralığı tapıb yekunda hər iki aralığın kəsişməsini tapırsınız. Məsələn 2x üzərinə gəl 11. Nədən kiçikdir 33'dən? Bir dəfə də 8x çıx 3 böyükdür 6x plus 15'dən. Gəlin hər iki aralığa baxaq. Burada 11'i sağa apar 22 qalır. 2'yə böl 1, 2'yə böl 11. X-in qiyməti 11'dən kiçik. Burada 6x sağa apar 2x. Mənfi 3 sağa apar 15, 3, 18. X nədən böyükdür 9'dan. İnşallah biz nə dedik?
9'u alır, xeyr, bərabərlik şərti yoxdur, ağ saxladıq. 11'i alır, bəli. Birində deyir ki, x-in qiyməti 9'dan böyükdür. Yəni 9'dan hara doğru gedir? Müsbət sonsuzluğa qədər. Birində deyir ki, x-in qiyməti 11'dən kiçik bərabərdir. 11'dən hara doğru gedir? Mənfi sonsuzluğa kimi. Və deyir, hər iki aralığın kəsişməsini tapmış olar. Qırmızı ilə yazırıq. Baxın, kəsişmə kəsişmə hardan hara qədərdir? Uşaqlar, kəsişmə olacaq 9'dan 9'u almır, amma 11 alır. 9'dan 11'e qədər. Uşaqlar, cavab oldu. 9'u almır, 11'i alır. Heç 11'i də almır. Uşaqlar, burada bərabərlik şərti yoxdur axı. Mən bərabərlik yazmışam. Burada adi mötədir, bərabərlik şərti yoxdur. Onda 9'u da almır, 11'i də almır. 9'da 11'i də almırsa, kəsişməsi olacaq uşaqlar 9'dan 11'e qədər. Bunu yada saxlayırsınız. Tənişlər sisteminin bərabərsizliyində hər iki aralığı tapıb yekunda həmin aralığın kəsişməsinə baxırıq. Gəlin modulu bərabərsizliyə baxaq. Modulu bərabərsizliyə nə deyir olar? Deyir 85'də deyir ki, modulda 3x çıx 2 kiçik bərabərdir 11. Modulu bərabərsizliyin qaydası nədir? Bir dəfə olduğu kimi yazırıq. 3x çıx 2 kiçik bərabərdir 11'dən. Bir dəfə də modulun içini saxlayırıq. Bərabərsizliyində işarəsi dəyişir. Böyük bərabər olur və ədədin də işarəsi dəyişir. Mənfi 11 olur. Bax, bu da modulu bərabərsizliyin uşaqlar qaydasıdır. Yenə deyirəm, modulu bərabərsizlik tapmaq üçün bir dəfə olduğu kimi saxlayırıq. Bir dəfə də modulun içi qalır. Bərabərsizliyin işarəsi dəyişir. Kiçiksə olacaq böyük bərabər. Ədədin də işarəsi dəyişir. Müsbət 11 olur, mənfi 11. Burada 3x kiçik bərabərdir 13'dən, x kiçik bərabərdir 13 bölüşdən, yəni x kiçik bərabərdir 4/3'də 1'dən. Burada isə uşaqlar 3x böyük bərabərdir. 2'dən mənfi 2'nin sağı var, müsbət 2'dən 11 çıxır mənfi 9, x də böyük bərabərdir mənfi 3'dən. Deməli x-in qiyməti mənfi 3'dən böyük, 4/3'də 1'dən kiçik. Neçə tam həlli var uşaqlar? Burada mənfi 3'dən mənfi 1'ə qədər mənfi tam həllərin sayı 3 dənədir. 0'ı götürsə bir dənə 0 tam həlli var, bir tam da buradan. Və müsbət tam həllərin sayı da uşaqlar 1'dən 4'ə qədərdir. 1'dən 4'ə qədər 4 dənə də müsbət tam həlli var. Deməli 3 dənə mənfi tam həll, bir dənə 0 tam həll, müsbət tam həllərin sayı 4 dənə, toplam 8 dənə tam həlli var. Yəni 85'də cavab C variantı. 86 oxşardır. Gəlin növbət. Uşaqlar 87-ci sualda kvadratik bərabərsizlikdir. Baxın. Deyir x kvadrat üzərinə gəlir 4x çıx 5. Burada cavabı 0'dan kiçikdir. Cavabda görsən ki, ola kvadrat tənin köklərini tapırsan x1'dən x2 və kvadratik tənin 0'dan kiçik olanda ortanı alır. Yəni x1'dən x2 kimi. Bunu belə də yaza bilərsiniz və ya da vuruqları ayırmaqla. Hasili mənfi 5, cəmi 4 olan ədədlər müsbət 5 ilə mənfi 1'dir. Sıfıra çevirən qiyməti mənfi 5, sıfıra çevirən qiyməti 1. Yəni kökləri mənfi 5 ilə 1 isə kvadrat tənin 0'dan kiçik olanda ortanı alır. Yəni mənfi 5'dən 1'ə qədər. 87'də cavab uşaqlar C variantıdır. 88 oxşardır. Gəlin 89'a baxaq. Deyir P çıx P üstə gəl 1/2 kiçikdir. P çıx 3/4. Bu da böyükdür 2'dən. Uşaqlar bu bərabərsizliyi neyniyək? Kəsirdən azad eləmək üçün 2 ilə 4'ün əkobu 4'dür. Demək biz sağlı solu nəyə vurarıq? 4'ə vurarıq. Sağı da 4'ə vurarıq, solu da 4'ə. 4'ü P-yə vur. 4P. 4'ü kəsirə vursaq 4'ü vurarıq P üzərinə gəl 1/2'yə, bir də çıx 4'ü vurarıq P çıx 3/4'ə. Böyükdür 2'ni 4'ə vur 8'dən. Burada uşaqlar 4P qalır. Bu P üzərinə gəl 1'dir. 4'ə böl 2'yə böl 1, 2'yə böl 2 olur. Burada olacaq mənfi 2P üzərinə gəl 1. 4'lər gedir burada. Burada mənfi P çıx 3 yazaq. Niyə mötərizənin içinə yazdıq? Mənfi mötərizənin içinə təsir edir. Böyükdür 8'dən. 4P çıx 2P mötərizədən açaq. Mənfi 2'ni 2'yə vurur. Mənfi 2. Mənfi mötərizəyə təsir olur. Müsbət 3 böyükdür 8'dən. 4 çıx 2P 2P. 2P'dən 1P çıx 3P. Bu 3'dən bu 2'ni çıxanda 1 verir. 1'i bir də sağa aparsaq 7'ni verəcək. Və P'nin qiymət də Dəncəm orada səhv elədim. Bir də buna baxın. Aha 4P 2P 1P düz yazdım. 3'dən 1'i çıx. Aha. Belə də cavab yoxdur axı. Deyəm baxın. Şola biz burada niyə 3P yazmışıq axı? 4P'dən 2P çıxanda 2P qalır. 2P'dən də 1P çıxanda adi bir dənə P qalır. Sadəcə P'nin qiyməti 7'dən böyük bərabər. P'nin qiyməti 7'dən böyük bərabərsə P nə daxildir? 7'dən müsbət sonsuzluğa. 7'ni alacaqmış olar. Hə, bir də adi mötərizədir. Mən niyə burada böyük bərabər yazmışam? Adi böyükdür. P'nin qiyməti 7'dən böyükdür. Onda P'nin qiyməti 7'dən böyüksə 7'ni almır. Sadəcə 7'dən müsbət sonsuzluğa. Yəni 89'da B variantı. Uşaqlar 90 bunun oxşarıdır.
90'da da demək olar ki, eyni sualdır. 91-dən 92. Sadəcə sağlı solu nəyə vurarsanız 3 var, 6 var, 2 var. 3 6 2-yə əkop 6 götürəkdir. Sağlı solu 91-də şolar 6-ya vurarsınız. Sağda 6, solu da 6-ya vurarsınız. Sağda 6-ya vurarsınız, şolar kəsrdən adad olacaq. 92 də ilə bunun oxşardır. Gəlin 93-ə baxaq. 93. 93-də nə deyir? Şolar bu 93-cü sualda. 93-də. Baxın deyir 1 2 bərabərdir. 2 çıx 3x böl 2. Bu da kiçik bərabərdir 1,5-dən. Bunu şolar sağlı sollu nəyə vuraraq ki, kəsrdən adad olsun? 2-yə. Hər üçünü 2-yə vuraq. Hər üçünü 2-yə vuraq. 1-i 2-yə vur 2. Burada 2-lər gedir. Qalır 2 çıx 3x. 1,5-də 2-yə vur 3. Bir dəfə bu bərabərsliyə baxaq. 2 kiçik bərabərdir 2 çıx 3x-dan. Bir dəfə də bu bərabərsliyə. Yəni 2 çıx 3x kiçik bərabərdir 3-dən. Burada 3x sola apar, 3x 2-ni sağa apar, 0 qalır. X kiçik bərabər 0-dan. Burada 2-ni sola gətsəndə -1, 3x sağa apar, müsbət 3x. X da böyük bərabər şey olur, -3/1-dən. Deyirik ki, x-a daxildir, -3/1-dən 0-a kimi. Burada cavab olur, -3/1-dən 0-a. -3/1-dən 0-a, 93-də Y variantıdır. 94 uşaqlar, 94 oxşardır. Gəlin bir dənə 95-ə baxaq. 95-ə. 95-də nə deyir? 95-ci sualda uşaqlar, mötərizəni açsaq 4y, mənfini açsaq -3y, mənfi müsbət 4, kiçikdə 6-dan. Burada qalır 2y, 3-ü 2y-ə vur 6y, 3-ü 1-ə vur 3, üstə gəl 15-dən. Biz nə dedik? Sistem bərabərsini necə tapırdıq uşaqlar? Hər iki aralığı tapıb, yekunda hər iki aralığı nəyinə baxırdıq? Kəsişməsinə. Bunu əvvəlki sualda demişdik. Yuxarıda olacaq 1y, 4-ü sağa aparsaq 2 qalır. Aşağıda isə uşaqlar, deməli 15-dən 3 çıxsaq 12-ni verir. 12-ni sola gətsək -12. -12. Bu 2y-i sağa aparsaq müsbət 4y qalır. 4-ə böl -3, 4-ə böl y. Deməli uşaqlar 2 dənə aralığı tapdıq. Biri y 2-dən kiçikdir. Baxaq, bura -3-dür uşaqlar, burada 2-dir. Bir dəfə y 2-dən kiçikdir. 2-dən kiçik nə deməkdir? Mənfi sonsuzluqdan 2-yə. Bir dəfə də y həm də -3-dən kiçikdir. -3-dən kiçik nə deməkdir? -3-dən kiçik, yəni -3-dən mənfi sonsuzluğa. Onda hər iki aralığın kəsişdiyi aralıq mənfi sonsuzluqdan elə -3-ədir. Mənfi sonsuzluqdan -3-ə nə variantıdır? D variantı. 95-də cavab D variantı. Şöyle baxın. -3-dən 2 arası kəsişmirlər. Kəsişdiyi aralıq elə mənfi sonsuzluqdan gəlir ta -3-ə qədər. D variantı. 96 suala oxşar bərk yazdıq. Sistem bərabərsliyidir. Buna da oxşar sual yazdıqda sürət və məxrəcin sıfıra çevirən qiymətinə baxırsınız. Gəlin buna oxşar bir dənə sual yazdım, daha yazmayacağıq. Kəsirli bərabərslikdən, yəni bu formal sual. Məsələn, sürətin sıfıra çevirən qiyməti 3x bərabərdir -4, x bərabərdir -4/3-ə. Yəni -1,3/1. Deməli, x-in bir sıfıra çevirən qiyməti oldu uşaqlar, -1,3/1. X-in məxrəcin sıfıra çevirən qiyməti uşaqlar 4. İndi burada əsas məsələ nədir? Baxın. -1,3/1-i yazırıq. Bir də ədəd oxunda 4-ü yazırıq. İndi bir şey var. X-in yenə aparıb 4 yazsaq məxrəc 0 olur. Ona görə 4-ü almır. 4-ün içini ağ saxladıq. Amma burada bərabərlik şərti var deyilən sürətin sıfıra çevirən qiyməti olacaq. Bunun içini qaralayırıq. X-in yerinə, yəni -3/4 yazsaq, 3-lər gedir, -4-sə gəl 4, 0, 0 da nəyə bölsən böl 0 verir. Burada sıfıra bərabərlik şərti var deyilən -1,3/1 alır. Deməli, uşaqlar, bizim bərabərsliğimiz budur. 4-dən sağa 10 yazsaq, x-in yerinə 10. 3-ü 10-a vur, 4 gəl, müsbət ədəd. 10-dan 4 çıx, müsbət. Müsbəti müsbətə böləndə müsbəti verir. Yəni, buranı alır. -1,3/1 ilə 4-ün arasında bir 0 yazsaq, 0. 3-ü 0-a vur, 0, 4 gəl. Müsbət 4-ü verəcək. 0-dan 4 çıx, mənfini. Müsbət mənfiyə böl, mənfin verir. Ortanı almır, çünki bizdən 0-dan böyük müsbət aralığını soruşur. -1,3/1-dən solda bir -5 götürsək, 3-ü -5-ə vur, -15, -15-in üzərinə 4 gəl, mənfi ədəd. -5-dən çıx 4-ü mənfiyə, mənfini də mənfiyə böl, müsbətə. Elə bizdən də müsbət aralıq soruşur. Deməli, buranı da aldı. Aldığı aralıq, uşaqlar, mənfi sonsuzluqdan -1,3/1-ə alır. Birləşdi, bir də 4-ü almır, 4-dən müsbət sonsuzluğa. Yəni, plus olan aralığı alacaq. Və ən böyük mənfi tam həllini tapın. Uşaqlar, -1,3/1 -2 ilə -1-in arasındadır. -1,3/1 tam ədəd olmadığına görə ala biləcəyi ən böyük mənfi tam ədəd -2-dir. Yəni bunun içində yerləşən -2-dir
və -2-dən -sonsuzluğa doğru gedir. Ala biləcəyi ən böyük tam ədəd -2-dir. -2-nin hansı variantı? C variantı. 96 oxşardır. 97 9-dan bir dənə modulu bərabərlikdir. Buna da oxşar birini yazacağıq. Daha bu tip sualları yazmayacağıq. Eyni suallardır. Məsələn 99-da nə deyir? Deyir modulu x üzərinə gəl 3 kiçikdir 4-dən bir dəfə olduğu kimi saxlayırıq. 4-dən kiçik bir dəfə də x üstə gəl 3 böyütü -4-dən. 3'ü sağa apar 1 qalır. Burada 3'ü sağa apar. Hə, bir dəfə uşaqlar modulu bərabərlik nə idi? Bir dəfə olduğu kimi qalır. Bir dəfə də modulun içini saxlayırıq. Kiçiksə olur böyük. Bir də ədədin işarəti dəyişir. Müsbət 4 isə -4. Bir dəfə də bu formada olur. Burada x 1-dən kiçikdir. Burada 3'ü sağa apar. -3, -4, -7-ni verəcək. Deməli x-in qiyməti -7-dən böyük, 1-dən kiçik. -7-dən böyük, 1-dən kiçik. Aldığı aralıq -7-dən 1-ədir. Və -7-dən 1-ə doğru cavab C variantı. 99'da C. Deməli uşaqlar 99'da cavab oldu. C variantı 100 bunun oxşarıdır. Uşaqlar bu bərabərliyi kəsirdən azad etmək üçün sağlı solu nəyə vurarıq? 3 ilə 2 var, 6'ya vurarıq. Solda 6'ya vurarıq, sağda 6'ya vurarıq. Bu formada tapasız. Sonra baxaq uşaqlar 102-ci suala. 102. 102-də nə deyir? 102-ci sualda 102-də deyir ki x 1'i alır, 1'dən böyük bərabər və 2'dən kiçik bərabərdir. Y isə uşaqlar 3'dən böyük bərabər, 4'dən kiçik bərabərdir. Bizdən soruşur nə? Deyir 3x çıx 2y ifadəsinin ən kiçik və ən böyük qiymətini. Uşaqlar bu ifadənin ən böyük qiymətini tapmaq üçün x olacaq ən böyük, y də olacaq ən kiçik. Niyə? 3'ü ən böyük ədədə vurub çıxsaq, 2'ni ən kiçik ədədə vursaq, cavab olacaq ən böyük. Uşaqlar x-in ən böyük qiyməti neçədir? Baxın 2'dir. Çıx 2 vuraq. Y-in ən kiçik qiyməti 3'dür. Olacaq 6 çıx 6 0. Deməli 0 ən böyük qiymətdir. Bunu yazdıq. 0 ən böyük qiymətdir. Bir dəfə də uşaqlar 3x çıx 2y ifadəsinin ən kiçik qiymətini tapacağıq. Bunun da ən kiçik olması üçün x-i ən kiçik olmalıdır, y-i ən böyük olmalıdır. Uşaqlar x-a baxın. X-in ən kiçik qiyməti neçədir? 1'dir. Çıx 2 vuraq. Y-in ən böyük qiyməti yuxarıya baxın 4'dür. 3'dən də 8 çıxan uşaqlar olur -5. Deməli ən kiçik qiymətli oldu -5. Ən böyük qiyməti 0, ən kiçik qiyməti -5. Bizdən nəyə soruşur? Bu ifadəsinin ən böyük qiyməti ilə ən kiçik qiymətinin fərqini tapın. Uşaqlar ən böyük qiyməti ilə bir də ən kiçik qiymətinin deyir fərqini tap. Yəni 0-dan çıxırıq -5'i, 2 mənfi qarşı-qarşıya müsbət olur. Cavab olacaq -5, yəni A variantı. Uşaqlar mən səhv baxdım deyəsən. 102 yazıb 100'ə baxdıq. Məsələn 102-də nə deyir? Bu ifadənin ən kiçik və ən böyük qiymətlərinin cəmini tap. Onda ən böyük ən kiçik qiymətlərin cəmi, yəni 0 ilə -5 toplasaq elə -5'i verəcək. Yəni burada cavab Y variantı. 100 oxşardır. Gəlin 104'ə baxaq. 104'də nə deyir? 104'ün sualında belə bir ifadədə x vuraq, x üzərinə gəl 3 vuraq, x çıx 2. Nədən kiçik bərabər 0-dan? Uşaqlar bu tip sualları necə yazırıq? Deməli necə yazaq uşaqlar? Birinci sıfıra çevirən qiymətinə baxaq. Məsələn bunun sıfıra çevirən qiyməti budur. Bunun sıfıra çevirən qiyməti -3'dür. Bunun sıfıra çevirən qiyməti uşaqlar 2'dir. 0, -3, bir də 2. Ha uşaqlar bax 0, -3, 2'ni yazdıq. Gəlin ədəd oxununda bu ədədləri qeyd edək. Deməli bərabərlik şərti var deyiləm. -3 alacaq. Sonra 0 yerləşir, ədəd oxununda ardıcıqla 2 yerləşir. Və bərabərlik şərti var deyiləm. -3 da alır, 0 da alır, 2 da alır. Gəlin neyək? Araqlara baxaq. Buranı sildim belə. Uşaqlar 2'dən sağa bir ədəd. Məsələn 10 yazsaq, 2'dən sağa 10 yazsaq müsbət, 10 üstə 3 gəlir müsbət, ondan 2 çıx müsbət. 3 dənə müsbət bir-birinə vursaq uşaqlar müsbəti verəcək. Amma bizdə mənfi arağı soruşur. Buranı almır. 0 ilə 2'nin arası 1 yazsaq 1 müsbətdir. 1'in üzərinə 3 gəl müsbət. 1'dən 2 çıx mənfi. Müsbətə vur. Müsbət də mənfiyə vuranda mənfi verir, alır. 0 ilə -3'ün arası -2 yazsaq mənfi. -2'nin üzərinə 3 gəlsək müsbət. -2'dən 2 çıx mənfi. Mənfini müsbətə vur. Mənfi ilə mənfiyə vuranda müsbət. Buranda almayacaq çünki bizdən mənfi arağı soruşur tap. -3'dən sola -10 yazsaq mənfi. -10'dan 3 çıx mənfi. -10 çıx 2 mənfi. 3 dənə mənfi bir-birinə vursaq mənfi vur mənfi müsbət də mənfiyə vur mənfi. Bizdən deyilən mənfi arağı soruşur, buranı alacaq. Aldığı aralıq mənfi sonsuzdan -3'ə, -3 alır, birləşdi. Bir də 0 alır.
0-dan 2-yə. Yəni müsbət aralıqları alır. Mənfi sonsuzdan mənfi 3-ə, 0-dan 2-yə. Mənfi sonsuzdan mənfi 3-ə, 0-dan 2-yə. 104-də olur uşaqlar A variantı. 105 oxşardır, 106-ya da oxşar demişik. Sürət və məxrəcin sıfıra çevirən qiymətləri. Mənfi 3 müsbət 3, məxrəcin sıfıra çevirən qiyməti mənfi 2 müsbət 2. Mənfi 2 müsbət 2. Bu ədədləri ədəd oxunda yazırıq və bu aralıqların hər bir aralıqdan bir ədəd götürüb qiymətləri yerinə yazırıq və mənfi aralıqları tapırıq uşaqlar. Oxşar sualdır, keçək növbəti sual. Uşaqlar 107-də bir dənə sualda özünüz yazasınız. Sadəcə mötərizənin içini açarsınız uşaqlar. Mötərizənin içini açarsınız. X-ları bir tərəf, ədədləri bir tərəfə gətirəsiniz. Məsələn 108-də oxşar bir dənə sual yazaq. 108-də deyir 4K çıx 3 bölək 4 kiçik bərabərdir 3 çıx 2K bölək 2-yə. Bunu sağlı solu elədə də vurmalıyıq ki, uşaqlar kəsirdən azad olunsun. Nəyə vurarıq? Sağlı solu gəlin 4-ə vuraq. 4-ə vursaq 4-lər gedir. Burada 4K çıx 3 qalır. Kiçik bərabərdir 2-yə böl 1, 2-yə böl 2. Burada da qalır 3 çıx 2K vuraq 2-yə. 2-ni 3-ə vursaq 6, 2-ni mənfi 2K-nı 2-yə vursaq 4K. 4K-nı sola gətir müsbət 8K. Mənfi sağa apar 9. K da nədən kiçik bərabər 9 bölü 8-dən. Uşaqlar 9 8-ə böləndə 1/125-i verəcək. Yəni K kiçik bərabərdir 1/125-dən. 125-dən. 125-dən. 1/125-dən kiçik bərabər alır. Buna oxşar uşaqlar. Uşaqlar 1/125-dir. 108-də cavab D variantıdır. Sonra 109 oxşardır, 110 da oxşardır, 111 də oxşardır. Uşaqlar tənliklər sistemindən axırıncı səfər bir dənəsini yazıram. Da buna oxşar sualı yazmayacağıq tənliklər sistemi. 112-ci sualda biz nə dedik? Tənliklər sisteminin bərabərsizliyində hər iki bərabərsizliyi tapırıq. Yekunda hər iki bərabərsizliyin kəsişməsinə baxırıq. Məsələn yuxarıya baxaq. 3x üstə gəl 9, kiçikdir 8x üstə gəl 4-dən. Aşağıdakı bərabərsizlikdə isə 4x çıx 3, kiçik bərabərdir 7x çıx 9-dan. Burada uşaqlar 4 sola apar 5, 3x sağa apar 5x qalır, 5-ə böl 1, 5-ə böl x. X-in qiyməti 1-dən böyük bərabərdir. Mənfi 9 sağa apar, müsbət 9 çıx 3, 6. 4x sağa apar 3x qalır, 3-ə böl 2, 3-ə böl x. Burada da x 2-dən böyük bərabərdir. Gəlin aralığa baxaq. 1, bir də 2. 1-i alır, bəli 1 alır. 1-dən böyük bərabər nə deməkdir? 1-dən müsbət sonsuzluğa. 2-yə bərabər, 2-dən böyük bərabər nə deməkdir? 2-dən yenə müsbət sonsuzluğa. Və baxanda görsəniz ki, hər iki aralığın kəsişməsi uşaqlar haradır? 2-dən müsbət sonsuzluğadır. Yəni, kəsişmə baxırıq ki, 2-dən müsbət sonsuzluğa doğru hər iki aralıq kəsişib. Cavab olacaq 2-dən müsbət sonsuzluğa. Deməli, 2-dən müsbət sonsuzluğa nə variantı uşaqlar? 112-də Y variantı. Deməli, 112 oldu Y variantı. 113 oxşardır. 113 oxşardır uşaqlar. 114-də də oxşar sual demişik. Keçək növbət. Uşaqlar 115 də oxşar sualdır, modulu bərabərsizlik. Bir dəfə olduğu kimi saxlayırıq, bir dəfə də modulun içi qalır. Həm bərabərsizliyin işarəsi dəyişir, həm də ədədin işarəsi. Buna da oxşar sual yazmışıq. 117. Gəlin bir dənə 118-də baxaq. 118-də deyir ki, y çıx 1 bölək y çıx 5-ə. Böyük bərabər. Daha doğrusu böyükdür. 4. Şöyle baxın, burada y çıx 5'dir. Burada 5 çıx y-dir. Sağdakını 5 çıx y-in yerinə y çıx 5 yazsaq, ortadakı bu müsbətin işarət dəyişikliyi olacaq mənfi. Ondan olur uşaqlar. Bərabərin solunda da mənfi 1 böl y çıx 5'dir. Sağında da mənfi 1 böl y çıx 5'dir. Bunlar gedir. Y-in qiyməti sadəcə 4-dən böyük olur. Amma bir şey var. Y-in qiyməti 4-ü almır, 4-dən böyükdür. Bu aralığa doğru gedir və y bir də 5-dən fərqli olmalı. Çünki kəsrin məxrəci 5 ola bilməz. 5-dən 5 çıxanda 0 almır. Deməli 4-ü alır. 4-dən müsbət sonsuzluğa doğru gedir, sadəcə 5 almır. Aralıq olur, 4-ü almır, 5-ə qədər, 5 almır. Birləşir, bir də 5 almır, müsbət sonsuzluq. Cavab olacaq 4-dən 5-ə, 5-dən müsbət sonsuzluğa. Yəni B variantı. 118 oxşardır. 120 kvadrat tənlikdir demişik uşaqlar. 121 bərabər tənliklər sistemi bərabərsizlik demişik. Bu da kvadrat tənlikdir. Bunu da demişik. Gəlin kvadrat tənlikdən birində yazaq. 5 üstə gəl 4, 0-dan böyük bərabər. Hasili 4, cəm mənfi 5 olan ədədlər olar. Mənfi 1-dən mənfi 4-dür. 0-dan böyük bərabər. 0-a çevirən qiymətləri 1 və 4-dür. Və kvadratik tənlik 0-dan böyük olanda sağdan sola alır. Mənfi sonsuzdan 1-ə və bir də 4-dən müsbət sonsuzluğa. Yəni kvadratik tənlik olar. 0-dan böyük bərabər olanda sağdan sola alır. Yəni 0-a çevirən qiymətləri 1 və 4-düsə, 1 və 4-düsə, sağla sol nə demək? Mənfi sonsuzdan 1-ə 1 alır, 4 alır, 4-dən müsbət sonsuzluğa. Yəni D variantı.
123-də olacaq D variantıdır. Gəlin 124-ə baxaq. 124. 124-dən neyniyərik? 124-də deyir trapesiyanın oturacaqları, bax bir dənə trapesiya çəkək. Trapesiyanın oturacaqları x-dan y-dir. Şərtdə deyir ki, x 6 ilə 10 arasındadır, amma y 11 ilə 18 arasındadır. 18. Deyir trapesiyanın orta xəttini tapın və biz də bilirik ki, trapesiyanın orta xətti x ilə y-in cəminin yarısıdır. Gəlin bunları altala toplayaq. Altala toplasaq 17, topla x üzərinə gəl y, topla 28. 28. Onda şu olar x və y-in yerinə 17-ni almır ha şu olar. X ilə y-in cəmi yerinə 17 yazsaq, 17-ni 2-yə bölsək 8 onda 5-i verəcək, amma almayacaq. Almır. Çünki 17-ni almadığına görə cəmi yerinə 17 yazsaq 8 onda 5 almayacaq. Bir dəfə də x üzərinə gəl y-in 28 yazsaq, amma 28 də almayacaq. 28-i 2-yə bölsək 14-ü verəcək, 14-ü almır. Deməli, cəm nə ilə nəyin arasındadır? Orta xətçi 8 onda 5-dən böyük, 14-dən kiçikdir. Araq olur 8 onda 5-dən 14-ə qədər. 8 onda 5-dən 14-ə qədər A variantı. Keçək növbət suala. Şolar, 125 asandır. Sadəcə 125-də məxrəcdən azad eləmək üçün deməli inirsiniz. Bir dənə sağlı sollu 3-ə vurun. Sağlı sollu 3-ə vurun, fisə qutarda getmiş olar. 126-ya baxaq. Deyib belə bir tənlikdir. X kvadratı çıx 4x üzərinə gəl A bərabərdir 0-a. Deyib tənliyin həqiqi kökü yoxdur uşaqlar. Tənliyin həqiqi kökü nə zaman olmur? Diskriminant 0-dan kiçik olanda. Uşaqlar diskriminant necə tapırdıq? A-nın yerində 1-dir, B-nin yerində -4, C-nin yerində A-dır. Diskriminant beləydə B-nin kvadratı çıx 4 AC. Yəni 4-ün kvadratı 16 çıx 4-ü 1-ə vur 4, 10-da vur A-ya. Bu oldu bizim diskriminantımız. Diskriminant da 0-dan kiçikdir. -4 A-nı sağa apar. Müsbət 4-la 4-ə böl 4, 4-ə böl A. Sadəcə A 4-dən böyükdür. Yəni 4-dən müsbət sonluğa D variantı. Uşaqlar, burada da 127-də də iki müxtəlif həqiqi kök var. Nə deməkdir? Sadəcə diskriminant tapıb 0-dan böyük bərabər eləyəsiniz. Daha doğrusu iki müxtəlif həqiqi kökü varsa, uşaqlar, diskriminant sadəcə 0-dan böyükdür. 128-də 26-nı oxşardır. Burada da diskriminant mənfidir. 126-da da diskriminant mənfidir. Hasandır. Keçək növbət suala baxaq. 129-a. Deyir y 11-dən kiçik, 8-dən böyükdür. X çıx y bərabər 3 olarsa x-in mümkün tam qiymətlərinin cəmi. Əvvəl uşaqlar, y burada 8-i almır. Amma y-in yenə 8 yazsaq, olacaq x çıx 8 bərabərdir 3-ə və x-in qiyməti 11 olacaq. X burada 8 almadığı, y 8 almadığına görə x da 11 almayacaq. 11-i almır. Bir dəfə də bu ifadədə y-in yerinə 11 yazsaq, 11. Olacaq x çıx 11 bərabərdir 3-ə, x da nəyə bərabərdir? 14-ə. Burada x 11-ə bərabər olduğuna görə 14-ü alır. Y 11 aldığına görə x 14-ü alacaq. Alacaq. Onda x 11-i almır, 11-dən böyük. 14-ü alır. Həm də 14-dən kiçikdir. X-in aralığı olacaq şolar belə. Burada da x-ə daxil olan ədədlər 12, 13 və 14-dür. Bizdən mümkün tam qiymətlərini cəmini soruşur x-in. Bundan bunu toplasaq 25, 25, 14, 39-u verəcək. Cəm olacaq 39, yəni D variantı. Keçək növbət suala. 130-a baxaq. Şolar 130-da sadəcə mötədən açaq. 4x kvadratı 4x-i 1-ə vur. 4x 3-ü sola gətir. -3 0-dan böyükdür. Burada diskriminant nəyə bərabər? Adi kvadrat tənlikdir şolar. Sadəcə x 1-dən x 2-ni tapacağıq. Diskriminant 16 çıx. 4-ü demək görüm səhv yazmamışam. Yox. 4-ün kvadratı 16. Burada mənfi olduğuna görə müsbət. 4 4-ə vur 16. 16-nı 3-ə vur 48. Bu da bərabərdir 64-ə. x1 nəyə bərabərdir? Müsbət 4 olur. -4. Üstəgəl kökdə diskriminantdan 8 çıxır. 4-ü 2-yə vur 8-də. Burada 8-dən 4 çıx. 4 böl 8. Yəni 0 onda 5. Bir qiymətsə şu olar. x2 nəyə bərabərdir? Bir dəfədə çıxırıq. Bu da bizə verəcək -12 böl 8. 4-ə böl -3. 4-ə böl 2. Yəni -1 onda 5. Şu olar tənliyin kökləri -1 onda 5 və 0 onda 5'dir. Və biz də bilirik ki, kvadrat tənliyi 0-dan böyük olanda sağdan sola alır. Yəni mənfi sonsuzluqdan -1 onda 5'ə birləşdi. 0 onda 5'də müsbət sonsuzluğa. Mənfi sonsuzluqdan -1 onda 5'ə 0 onda 5'də müsbət sonsuzluğa nə variantı? Bu variantı. 41 bunun oxşarıdır. Gəlin 42'yə baxaq.
Gəlin 42-yə baxaq uşaqlar. Daha doğrusu 32. 32-yə baxaq. Uşaqlar 132-ci sualda deyir m 4-dən böyük bərabər, 5-dən də kiçik bərabərdir. Uşaqlar 132-də deyir ki m 4 ilə 5-in arasında qiymət alır. B isə 6 ilə 7-nin arasında. Bunu bildik. Və bizə deyir ki A 2m çıx B. Bu ifadənin qiymətlərini deyə tapın. Uşaqlar A-nın ən böyük olması üçün m nə olmalıdır? Ən böyük, B də ən kiçik olmalıdır. M-in ən böyük qiyməti baxırıq neçədir? 5-dir. Yuxarıya baxın, ən böyük qiymət 5-dir. 5 alır, bəli. 2-ni vurduq 5-ə, çıx. B-nin ən kiçik qiyməti isə olur 6-dır. Çıx 6-ya. Ondan 6 çıx 4-ü verdi. Deməli A-nın ən böyük qiyməti 4-dür və 4 alacaq. Çünki bu ədədlər də alır. Bəs A-nın ən kiçik qiymətini tapmaq üçün A-nın ən kiçik qiyməti nə olacaq? M-i ən kiçik olmalıdır, B-si də ən böyük olmalıdır. Uşaqlar M-in ən kiçik qiyməti neçədir? 4-dür. 2-ni vurduq 4-ə, çıx. B-nin də ən böyük qiyməti 7-dir. 8-dən 7 çıxanda 1 verəcək. Deməli B-nin də ən kiçik qiyməti uşaqlar 1-dir. Bu ədədləri aldığına görə 1 də alacaq. Deməli A ən böyük kiçik qiyməti 1-dir, 1 alır. Ən böyük qiymət 4-dür, 4 alır. A olacaq 1 ilə 4-ün arası, yəni Y variantı. 132-də Y variantıdır. Gəlin nəyə baxaq uşaqlar? Nəyə baxaq? Gəlin baxaq 134-ə. 134-cü sualda deyir x çıx 3, x üzərinə gəl 5, bölək x çıx 1. Kiçikdir 0-dan. Uşaqlar sürətin 0-a çevirən qiyməti 3 və -5-dir. Və bərabərlik şərti yoxdur, yenə bunu almır. Və məxrəcin 0-a çevirən qiyməti 1-dir. Onda bu ədədləri aparıb ədəd oxunda yazsaq, birinci -5 olur ardıcılıqla, 1 olur, sonra da 3 olur. Onda bu araqlarda qiymət yazsaq, məsələn 3-dən sağa bir ədəd yazaq 5. 5 yazsaq nə olacaq? 5-dən 3 çıx, müsbət vuraq. 5-in üzərinə 5 gəl 10, yəni müsbət. 5-dən 1 çıx müsbət. Uşaqlar müsbəti müsbətə vurur, müsbətə də böləndə yenə müsbət verir. Bizdən amma nəyə soruşur? Mənfini soruşur. Buranı almır. 1 ilə 3-ün arası məsələn 2 yazsaq, 2-dən 3 çıx mənfi, 2-nin üzərinə 5 gəl müsbət, 2-dən 1 çıx müsbət. Yuxarıda mənfi olacaq, mənfini müsbətə vurur, mənfini müsbətə böləndə mənfi verəcək. Bizdən də mənfi aralığını soruşur, buranı alır. Ardıcıqla olsa buranı almayacaq, buranı alacaq. Bizdən nəyə soruşur? Bu bərabərliyin ən böyük mənfi tam həlli. Uşaqlar, ən böyük mənfi tam həlli, yəni mənfi sonsuzluqdan -5-ə birləşdi. Bir də bizdən 3-ədir. Birdən müsbət 3-ədir. Və -5 almır. -5-dən sonraki ən böyük mənfi tam həlli neçədir uşaqlar? -6-dır. Cavab olur -6 C variantı. Deməli uşaqlar 134-də cavab oldu C variantı. Keçək növbəti suala. Uşaqlar 136-cı sualda, 136-da bərabərlikdə belə bir xassiyə var. Sağda nə varsa uşaqlar, sağda ədəd saxlamamalıyıq. Sağda nə varsa sola keçirməliyik. Sağda 1 varsa biri sola keçir, -1. Bərabərlik bu formada olmalıdır. Yəni sağda heç nə olmalı deyir. Bunun uşaqlar məxrəci 1-dir. Orta məxrəcdən hasili götürsək, çarpar şəklində 1 2x çıx 1-ə vur 2x çıx 1, -1 x plus 1-ə vuranda -2 çıx 1 olur. 0-dan kiçik bərabər. 2x-dan 1x çıx 1x-i verəcək, -1, -1, -2-ni verəcək. Sürət oldu x çıx 2, məxrəc də oldu x plus 1, 0-dan kiçik bərabər. 0-a çevirən qiymət olar, -1 ilə 1 də 2-dir. Məxrəc -1 ola bilməz, məxrəc 0-a bərabər deyil. Amma x-in yeni 2 yazmaq olar. 2 yazsaq, sürət 0 olanda 0-ı nəyə bölsən, 0 verir. Burada da 0-a bərabərlik şərti var. Uşaqlar, aralıqda qiymət yazaq, 5 yazsaq, müsbət almayacaq, aldıq aralıq bu aralıq olacaq. Və tam həllərini cəmi deyəndə -1 alacaq, 0 alacaq, 1 alacaq, bir də 2 alacaq. Buranı da almayacaq. -1 ilə 1-i toplayırsan, 1-lər gedir. Tam həlləri cəmi bir elə bu 2-ni verəcək. Yəni A variantı. 136-da dən gömləyə səhv yazdıq, 136. Gəlin qiyməti 1 yazaq da uşaqlar. 3 yazsaq, almayacaq. 0 yazsaq, alacaq. -10 yazsaq, almayacaq. Deyir, tam həllərinin cəmini tap. -1, 0, 1, 2 tam həllərin cəmi uşaqlar. A variantı olur da 136-da. Uşaqlar, biz səhv harda elədik? Burada -1 almır axı. Çünki -1-i almır. Çünki x-in yenə -1 yazan məxrəc 0 olur. -1-i almadığına görə, amma x-in yenə 2 yazanda bəli, sürət 0 olanda kəsir də 0-a bərabər ola bilir. X-a daxildir, -1 almır, amma 2-ni alır. Tam həllər olacaq. -1 almırsa 0 alacaq, 1 alacaq, bir də 2 alacaq. Tam həllərin cəmi 1 ilə 2-nin cəmi uşaqlar 3-ü verəcək. Burada cavab 2 yox, 3 olur. Yəni D variantı.
Şola 139 da buna oxşardır. Sadəcə burada 2-ni sola gətirəsiniz, orta məxrəc götürəsiniz, oxşardır. 137-yə oxşar sual yazmışıq. Baxın 140 da buna oxşarıdır. Gəlin növbəti suala baxaq. 138-ə. 138-ə. 138-də nə deyir uşaqlar? 138-ci sualda deyir 3 vuraq kökdə 43 çıx 9 kökdə 5. Kiçikdir. Uşaqlar sağ tərəfə fikir verin. Gəlin bunun yerini dəyişək. Buna kökdə 43 çıx 3 kökdə 5 yazsaq, daha doğrusu eyni ifadədir elə. Mən səhv yazırsa 43 3 kökdə 5. Uşaqlar burada məsələ nədir? Bilən bunu qeyd edək. 138-ci sualda 138-də. Bax buradan 3-ü mötədə xaricinə çıxarsaq qalacaq kökdə 43 çıx 3 kökdə 5. Vuraq x. Burada isə uşaqlar sağ tərəfdə olduğu kimi saxlayaq. 3 kökdə 5 çıx kökdə 43. İndi bir şey var. 3-ü kökün içinə salsaq 9 kimi girər. 9 da 5-ə vursa 45-i verəcək. Uşaqlar kökdə 43-dən kökdə 45-i çıxanda mənfini verəcək. Bu ifadə uşaqlar mənfi ədəddir. 3-ün mənfi ədədə vur x-a vuranda x-in qabağı olur mənfi. Biz də dedik ki, x-in qabağı mənfi ola bilməz. Amma bu 3 kökdə 5, yəni kökdə 45-dən kökdə 43 çıxanda bu da bizə müsbət ədəd verir. Yəni bununla bu ixtisar gedəndə uşaqlar sol tərəfdə mənfi 1 qalır. Yəni mənfi 3, bu mənfini ataq, bunun qabağının mənfi 3x olur. Sağ tərəfdə olduğu kimi qalacaq. Altını sol apar, mənfi 6, 3x-i sağ apar, müsbət 3x. 3-ə böl 1, 3-ə böl mənfi 2. Burada deyirik ki, x-in tam həlli mənfi 2-dən böyükdür. İndi uşaqlar, baxın. Bizdən soruşur, mənfi 5 və 5 parçasında yerləşən neçə tam həlli var? Mənfi 5 buradır, 5 də buradır. Mənfi 5-dən 5-ə qədər neçə tam həlli var? Əvvəl uşaqlar, mənfi 2 hardasa burada yerləşir, amma mənfi 2-ni almır. Mənfi 2-ni almır, mənfi 2-lə müsbət sonsuzluğa doğru gedirsə, mənfi 2-lə müsbət sonsuzluğanın mənfi 5 ilə 5 arasında kəsişmə nöqtəsi, baxın, bu aralıqdır. Yəni, mənfi 2-ni almır, 5-i alır. Kəsişdiyi nöqtə şu alır, baxın, bu aralıqdır. Burada da mənfi 1 var, 0 var, 1 var, 2 var, 3 var, 4 var, 5 var. 5 dənə tam həll burada, biri burada, biri də burada. 7 dənə tam həlli var. 7 dənə tam həll şu alır, 138-də olur A variantı. Sonra 139-u dedik, 140 dedik oxşardır. Gəlin 141-ə baxaq. 141-ə. 141-də neyniyək? Şola 141-də məsələ nədir? 141-ci sualda deyir x mənfi 4 ilə 5-in arasındadır. Y isə 3 ilə 7-in arasındadır. Bizdə deyir ki, mənfi 3x üzərinə gəl y. Bu ifadənin ən böyük və ən kiçik qiymətlərinin cəmi. Gəlin uşaqlar ən böyük tapaq. Bunun ən böyük olması üçün elə bir yerlərini dəyişək də bunun. Y çıx 3x yazaq. Gəlin yerini dəyişək. Y çıx 3x yazaq. Y çıx 3x-in ən böyük olması üçün y-in olmalı uşaqlar ən böyük, x-i da ən kiçik. Yəni ən böyükdən ən kiçik çıxanda ən böyük verir. Uşaqlar y ən böyük qiyməti 7-ni almır, amma 7-ni yazırıq. 7 çıx 3 vuraq. X da ən kiçik mənfi 4-ü almır, amma mənfi 4-ü yazırıq. Bu da bizə nəyi verəcək? 7 üstə gəl 12, bizə verəcək 19-u. Burada uşaqlar mənfi deməli 7 ilə mənfi 4-ü x-lar almadığına görə x-dan y. Burada da ən böyük qiymət 19-u almır. Almır. Bir aralıq oldu bu. Bir qiymət oldu bu. Bir dəfə də y çıx 3x-in ən kiçik qiymətinə baxaq. Onda uşaqlar y ən kiçik olmalıdır, x-i də olmalıdır ən böyük. Y-in ən kiçik qiyməti neçədir? Baxırıq ki 3 alması da amma 3'ü yazırıq. Çıx 3 vuraq. X-in ən böyük qiyməti 5 alması da amma 5'i yazırıq. Uşaqlar 3-dən də 15 çıxanda mənfi 12-ni verər. Burada 3 ilə 5 almadığına görə ən kiçik qiymətdə uşaqlar mənfi 12-ni almayacaq. Almır. Deməli bu ən böyük qiymətdir. 19 19'u almır. Mənfi 12 ən kiçik qiymətdir, amma ən kiçik qiyməti mənfi 12-ni almır. Bizə nəyə soruşur? Ən böyük və ən kiçik tam qiymətlərinin cəmini tap. Onda uşaqlar bu ifadə, yəni y çıx 3x, yəni bu ifadənin özü. Bu ifadənin özü. Deməli ən böyük qiymət 19 almır. Ən kiçik qiymətdə 12 almır. 12 ilə 19-un arasındadır. Və buna
ifadənin ən böyük qiyməti, yəni y çıx 3x ifadəsinin ən böyük qiyməti 19-dan əvvəl 18-dir. Ən kiçik qiymət isə 12-dən sonraki 13-dür. Ən kiçik qiyməti ilə ən böyük qiymətinin cəmi bizə verəcək 31-i. 141-də uşaqlar, deyən görüm, 141-də cavab bizdən nəyə soruşur burada tab? Ən kiçik tam qiymət, ən böyük və ən kiçik tam qiymətlərinin cəmi. Uşaqlar, bax burada nəyə fikir verməmişik? Burada mənfi 12-dir. Ən kiçik qiymət mənfi 12-dir. Mənfi 12-dən böyük almır. Y çıx 3x-in ən böyük qiyməti 19-da almır. Deməli, y çıx 3x-in ən kiçik qiyməti, yəni bu ifadənin ən kiçik qiyməti mənfi 12-dən sağdakı elədir, mənfi 11-dir. 19-dan əvvəlki ən böyük ədədimizdə şu olur 18-dir. Bu araq y çıx 3x ifadəsinin ən böyük qiyməti 18-dir. Ən kiçik qiymətdə mənfi 11-dir. Bunların cəmini soruşulub, cəmi də olacaq 7. Yəni 141-də cavab şu olur 7-dir. Sonra 142 tənliklər sisteminin bərabərsizliyi demişdik. Nə edirik? Hər iki bərabərsizliyini tapırıq. Yekunda bunun kəsişməsinə baxırıq. Buna oxşar dedik, buna da oxşar dedik. Sonra uşaqlar, bu asandır. Buna ehtiyac yazma məncə ehtiyac yoxdur. Bu da asandır. Sürət və məxrəcin sıfıra çevirən qiymətinə baxırsınız. Gəlin növbət suala baxaq. Uşaqlar, 146-ya oxşar sual yazmışıq. Asandır. Bu da asandır. Buna oxşar suallar çox işləmişik. Gəlin nəyə baxaq? 148'e. Deyir 2x üstə gəl. Uşaqlar, kökdə 60 nə deməkdir? Bu kökün içinə 4 bıraq 15 yazsaq, 4-dən 2 çıxacaq. 2 kökdə 15'i verəcək. Bu da kiçikdir. 2 üzərinə gəl. 2 kökdə 15x-a. Neyə uşaqlar? X-lar bir tərəfə gətirək. Ədədləri bir tərəfə. Gəlin belə deyək. Bu 2 kökdə 15 sol tərəfdə qalsın. Bu 2-ni sola gətir. Mənfi 2. Sağda 2 kökdə 15x, bu 2x-i sağa aparsaq çıx 2x. Buradan 2-ni mötədə xaricinə çıxarsaq kökdə 15 çıx 1-dir. Buradan da uşaqlar yenə 2x-i mötədə xaricinə çıxarsaq, buradan 2x-dan bu 2x-i mötədə xaricinə çıxarsaq qalacaq yenə kökdə 15 çıx 1-ə. Kökdə 15 çıx 1 müsbət ədəddir, gedir. 2-yə böl 1, 2-yə böl 1. Burada da 1, burada da 1. Yəni 1 vuraq x. Belə deyək uşaqlar, 2 kökdə 15 çıx 1-lər gedir. Solda 1 qalır, sağda x qalır. X-in qiyməti sadə 1-dən böyükdür. X-in qiyməti 1-dən böyüksə, birdən x-in ən kiçik qiymətini soruşur. Baxın, ən kiçik. Ən kiçik qiyməti uşaqlar 1-dən böyük, ən kiçik 2-dir. 148-də uşaqlar cavab 2-dir. 149 oxşardır. 150, 151 oxşar sual demişik, asandır. 152-yə də oxşar sual demişik. Sonra 153 uşaqlar asandır. Adi kvadrat tənlikdir. Sadə x kvadratını sağa aparın. Müsbət x kvadratı 2-ni sağa aparın. Mənfi 2 sıfırdan kiçik bərabər. X kvadrat çıx 2 uşaqlar sıfırdan kiçik bərabərsə kökləri olacaq. Mənfi kökdə 2, bir də müsbət 2. Sıfıra çevirən qiymət mənfi kökdə 2 ilə müsbət kökdə 2 və kvadrat təni sıfırdan kiçik olanda ortanı alır. Yəni ortanı alır. Yəni belə deyək də uşaqlar. Mənfi kökdə 2-dən müsbət kökdə 2-yə qiymətlər alacaq. Yəni mənfi 1/4-dən müsbət 1/4. Kökdə 2-dən 1/4 çıxır. Bizdən soruşur tam ədədlərin sayı. Mənfi 1, 0, 1. Yəni 3 dənədir. 153-də şola cavab 3 dənədir. Sonra 154-də oxşar sual demişik. Sonra uşaqlar 153, 156 birisi ilə oxşardır. 156 ilə 157. Deməli, bayaq yazmışdıq. Buna əvvəlki sualın oxşarıdır. Yəni bu ifadənin ən kiçik tam qiymətini soruşur uşaqlar. Gəlin birinci 155'ə baxaq, ardıcılıq pozulmasın. Bu məsələn 155'də. Uşaqlar, bura x-in bu ifadədə x-in yerinə yazsayaq ən kiçik qiymət 0-dır. 0 və yaxud da müsbət. 0-ın üzərinə 6 gələndə ədədi verir. Deməli buna biz müsbət ədəd kimi baxırıq. Nəyi də müsbətə vursa müsbət ədəd heç nəyi dəyişmir. Ona görə bu bizə lazım deyir. Sadəcə burada nə yazasınız? 1/5 bölü x 0-dan kiçik. Orta məxrəc x çarpı şəklinə vursaq x çıx 5 0-dan kiçik. Sıfıra çevirən qiymətlər şu olar 0 və 5-dir. Və qiymətlər yazsaz sadəcə ortanı olacaq. Yəni 0-dan 5-ə qədər qiymətlər olacaq. 0-dan 5-ə qədər. Tam həllərinin cəmini soruşar. 1, 2, 3, 4. Bunların cəmi də bizə verəcək 10-u. 155'də cavab 10-dur. Məsələn 156'ya baxaq uşaqlar. 156'da 156. Əslində buna oxşar sual demişdik. Sadəcə məsələ nədir burada? Məsələ nədir? Burada bax məsələn deyir 6b çıx 5a ifadəsinin ən kiçik qiyməti. Bunun ən kiçiyini tapmaq üçün b'si ən kiçik olmalıdır, a'sı da ən böyük olmalıdır. Ən böyük olmalıdır.
Məsələn, B-nin ən kiçik qiyməti nədir uşaqlar? B-nin ən kiçiyinə baxaq. 3.5 almır, amma yenə 3.5 yazırıq. 6 vuraq 3.5 çıx. 5 vuraq. A-nın ən böyük qiyməti 3.6-nı almaz, amma 3.6-nı yazırıq. 6-nı 3.5-ə vursaq 21 çıx. 5-i 3.5-ə vursaq 18. Deməli, bu da burada bu ədədləri almadığına görə bu da ən kiçik qiymət 3-ü almayacaq. Almır. Onda necə olacaq? Deməli 6B çıx 5A ifadəsinin ən kiçik qiyməti olacaq 3. 3-dən böyük olacaq. Yəni 3 almayacaq. Onda bunun 3-dən böyük ən kiçik qiymət neçə olur? 4 olur. Deyir ki, 156-da cavab 4-dür. 157 oxşardır. Gəlin növbəti suala baxaq. Növbəti sual uşaqlar 158-dir. 158. Bizdən nəyi soruşur? Tab. Gəlin belə eləyək. Deyir x-dan y-in cəmi 20 ilə 7-nin arasındadır. Bunu bildik. Deyir x üzərinə gəl 2y böl y bərabərdir 4. Bu y-in ən kiçik qiymətini soruşur tab. Uşaqlar gəlin neyniyək? Gəlin belə eləyək də. X hər tərəfli y-ə bölək. X böl y üzərinə gəl. 2y böl y bərabər 4-də y-lər gedir. Qalır x böl y üzərinə gəl. 2 bərabər 4. Onda x böl y nəyə bərabər olur? 2-ni sağa aparsaq 2 qalacaq. Çarpar şəklinə vursaq x-in qiyməti elə 2y-dir. X-in qiyməti uşaqlar 2y-dirsə, aparıb bu x-in yerinə 2y yazsaq olacaq 7 kiçikdir. 2y-in üzərinə y gəl 3y-dən. Bu da kiçikdir 20-dən. Uşaqlar hər tərəfli 7-yə bölək. 3-ə bölək 7 böl 3, 3-ə böl y, 20 də 3-ə böl 20 böl 3. Onda y, bir də uşaqlar 7 böl 3 nə deməkdir? 2 tam 3-də 1. 20 böl 3 nə deməkdir? 6 tam 3-də 2. Onda y qalacaq uşaqlar. Baxın bu aralığa. Bizdən sonra y-in ən kiçik tam qiyməti uşaqlar 2 tam 3-də 1-dən sonra sağda gələn ədəd hansıdır? 3-dür. Ən kiçik qiyməti olacaq uşaqlar 3. 158-də cavab 3-dür. Sonra baxaq nəyə? Uşaqlar bu 159 da asandır, yəni çətin deyil. Bu 159-cu sual. Baxın, adi kvadrat tənlikdir. Və biz dedik ki, 2x kvadrata çıx 7x üzərinə gəl 5. Kvadrat tənlik 0-dan böyükdür. Gəlin köklərini tapaq, diskriminant tapaq. 49 çıx 4-ü 2-yə vur 8, 5-ə vur 49-a. x1 nəyə bərabərdir? 7 üzərinə gəl 3 bölək 2-yə 4-ə. Burada verəcək 2/5-i, yəni 10-u 4-ə böləndə 2/5, x2 də bərabərdir. Bir dəfə də çıxsaq 4 böl 4 büyük. Və uşaqlar, və kökləri 1 ilə 2/5 isə biz demişik kvadrat təni 0-dan böyük olanda sağdan sola alır. Yəni mənfi sonsuzluqdan 1 alır. Bir də 2/5-dən müsbət sonsuzluq alır. Yəni sağdan sol bu deməkdir. Kökləri əgər 1 ilə 2/5 isə alacaq sağdan sol aralığı. Bu uşaqlar ödəyən aralıqdır. Ödəyən. Amma bizdən ödəməyən tam ədədlərin cəmini soruşur. Baxırıq ki, burada 1-i almır da, birdən soldakı tam ədədlər alır. Ödəməyən dediyinə görə 1-i almırsa, deməli də 1-in özünü almayacaq. Bir də 2/5-dən əvvəlkiyə də uşaqlar 2-ni də almayacaq. Amma 3-ü burada alır. Burada minimum 3 alır. Burada da 0 alır. 0 ilə 3-ü alır. Ödəməyən tam ədədlər 1, 1-dir, bir də 2-dir. Ödəməyən tam ədədlərin cəmi 1 ilə 2 isə bunların cəmi də bizə verəcək 3-ü. Yəni 159-da cavab 3-dür. Keçək növbəti suala. Uşaqlar gəlin 160-a baxaq. Deməli 160-cı sualda bax deyir 7 çıx x-in mötədə xarici kvadratı bölə 2 çıx 5. 0-dan böyükdür. Sürət məxrəcini 0-a çevirən qiymət 5 və 7-dir. 5 və 7. 7-dən sağa 10 yazsaq, həmişə müsbət olacaq kəsir. Müsbət 7-dən 5 çıxanda müsbət, müsbətə bir müsbət. Buranı aldı. 5 ilə 7-dən arası 6 yazsaq, 7-dən 6 çıx kvadratı müsbət. 6-dan x-in yenə 6 yazsaq, 6-dan 5 çıx müsbət. Müsbəti müsbətə böl yenə müsbət. Buranı da alacaq. Amma buradan bu araqda ədəd yazsaq almayacaq. Deməli bunun aldığı aralıq 5-dən 7-yə və bir də 7-dən müsbət sonsuzdadır. Baxanda görsənir. İndi bizdən nəyi soruşur? Deyir bu aralığın 5 və 10 aralığına daxil olan tam əllərin cəmi. Uşaqlar, burada birində 5-i almır, amma bu aralıqda 5-i alır. Onda birində alır, birində almırsa, yarı qaralıyək. Deməli, 5-dən 10 da hardasa buradadır. Deməli, 5-dən 7, 7-dən müsbət sonsuz aralığın 5-10 aralığındakı daxil olan tam həllər. Uşaqlar, birində 5 alır, o birisində almırsa almayacaq. 5-i almayacaq. 5-dən sonra 6-nı alacaq. Və burada görsən ki, 7-ni almır, ağdır. Və bu aralıqda 8 alır və bir də 9 alır. Amma 10 da almır.
Deməli 5, deməli bizim aralığımız 5-dən 7-yə və bir birləşdi 7-dən müsbət sonsuzluqdur və bu aralığın da 5-10 aralığına daxil olan 5-10 aralığına daxil olan tam həlləri bir dənə burada 6-dır, bir də burada 8-dən 9-dur. Onda bu tam həllərin cəmi 6, 8, 9-un cəmini soruşur, cavab da olacaq 23. 160-da uşaqlar cavab 23-dür. Sonra 61 oxşardır. 60-ın demişdik də uşaqlar. 2 ilə 3-ə əkob 6-dır. Deməli bunun sağlı solu 6-ya vurarıq uşaqlar. Sağlı solu 6-ya vuran kəsrdən azad edin, cavab tapasınız. Buna da oxşar sual demişik, buna da oxşar sual demişik. Gəlin 165-ə baxaq. 165-ə. 100 uşaqlar 65-də nə deyir? 165-in sualdır. Baxın, deyir mənfi 7-də 1 x kiçikdir x-dan, bu da kiçikdir 4-də 1-dən. Bizdən soruşur 1 bölü x ifadəsinin ən kiçik müsbət tam və ən böyük mənfi tam qiymətlərinin fərqini tapın. Uşaqlar, əvvəla biz bu x-i tərsinə yazsaq, buna 1 bölü x kimi yazsaq, onda bu 4-də 1-in tərsi olacaq 4. 4 sola tərəf keçəcək, işarə dəyişəcək, olacaq mənfi 4. Deməli 1 bölü x-in qiyməti mənfi 4-dən böyük olacaq. Və biz bunu 1 bölü x götürdüyümüzə görə bunun məxrəci 1-də. Bunun tərsini yazında 7-də 1-in tərsi olacaq mənfi 7 və mənfi 7-dən sağa aparıq, olur müsbət 7. Deməli 1 bölü x ifadəsi mənfi 4 ilə 7-nin arasındadır. Onda şöyle 1 bölü x-in belə deyək, ən kiçik müsbət tam qiyməti, ən kiçik müsbət tam qiyməti, uşaqlar, ən kiçik müsbət tam qiyməti 7-dən əvvəl 6-dır. Bir də deyir, ən böyük mənfi tam qiyməti. Ən böyük mənfi tam qiyməti mənfi 4-dən sağdakı ən böyük mənfi tam ədəd. Daha doğrusu mənfi 4-dən sonra deyən görüm deyir ki, ən kiçik müsbət tam qiyməti ilə ən böyük mənfi tam. Hə uşaqlar, bu sualda nəyi səhv elədik biz? Bax burada mənfi 7-də 1 kiçikdir x-dan, bu da kiçikdir 4-də 1-dən. Burada sadə necə götürəsiniz? Bunu biz 1 bölü x kimi yazsaq, 4-də 1-in tərsi nə olacaq uşaqlar? 4-də 1-in tərsi olacaq 4, amma işarə dəyişdir, mənfi 4. 1 bölü x-in qiyməti mənfi 4-dən kiçik olacaq. Amma 1 bölü x ifadəsi isə nədən böyük olacaq? Nədən böyük olacaq? 7-də 1-in tərsi 7-dir və bir də işarə dəyişir, olur mənfi müsbət 7. Mənfi 7-də 1 olacaq müsbət 7-dən böyük. 1 bölü x uşaqlar əgər mənfi 4-dən kiçiksə, ən böyük mənfi tam həlli, ən böyük mənfi tam həlli mənfi 5-dir. Ən kiçik müsbət tam həlli 7-dən, deməli ən kiçik müsbət tam həlli 7-dən böyük olduğuna görə ən kiçik müsbət tam həlli 8-dir. Və ən böyük mənfi tam həlli isə mənfi 4-dən mənfi sonsuza doğru getdiyinə görə ən böyük mənfi tam həlli də mənfi 5-dir. Bizdən nəyi soruşur? 8-in ən böyük müsbət tam həlli ən kiçik mənfi tam həllinin fərqini tapır. Yəni 8-in də üzərinə 5 gəlib bizə verir 13. Yəni bu sualda cavab 13-dür. Deməli 165-də cavab oldu 13. Buna oxşar sual demişdik də uşaqlar. 2-ni sola aparırsınız. Çıx 2. Çıx 2. Sağda işinə qalmamalıdır. Orta məxrəc götürüb bu formada hesablayasınız. Yəni buna oxşar sual demişik. Gəlin 167-yə baxaq. Uşaqlar 167-ci sualda deyir modulda x vuraq. Bir də mötərizənin içində x çıx 8. Sıfırdan kiçikdir. Uşaqlar bunun sıfıra çevirən qiyməti 0-dır. Bunun sıfıra çevirən qiyməti 8-dir. Ədəd oxunda 0-dan 8-i götürsək, 8-dən sağa 10 yazsaq, 10 müsbətdir, 10-dan 8-in çıx müsbət. Müsbəti müsbətə vuranda bizə müsbəti verir. Amma bizə mənfi aralığını soruşur. Bu aralığı tapır. Uşaqlar, sıfıra çevirən qiymət 0 və 8-dir. 8-dən sağa məsələn bir 9 yazsaq, müsbət. Cavab müsbət edir, amma bizdən mənfi aralığını soruşulub. 0-dan kiçik mənfi almır. 0-dan 8-in arası 7 yazsaq, 7 müsbətdir. 7-dən 8 çıx, vur mənfi. Müsbət mənfiyə vursaq, mənfini verir, alır. 0-dan sola mənfi 10 yazsaq, uşaqlar, mənfi 10, modulda mənfi 10 ilə müsbət çıxır. Mənfi çıx 8, mənfi verəcək. Müsbətlə mənfiyə vuranda mənfini verəcək. Yəni, buranı da alacaq. Aldığı aralıq 0-dan, daha doğrusu mənfi sonsuzluqdan, sıfıra almır, birləşdi, bir də 0-dan 8-də və 8-də almır. Bərabərçiliyin natural həllərinin cəmini tapın. Uşaqlar, bu araqda olan natural həllər 1, 2, 3, 4, 5, 6 və 7-dir. Bunların cəmini soruşulub. Buradan bura qədər 10-dur. Bunu toplasaq 18. 10-dan 18-in cəmi uşaqlar 28-i verməlidir. Cavab burada 28-dir. Sonra 169-a baxaq. 169-a.
169-da nə deyiş olar? Baxın, bu burada x mənfi 2-ni almır. Amma x-in yerinə gəlib mənfi 2 yazaq. Mənfi 3 mənfi 2-yə vur 6. Üstə gəl 2y, üstə gəl 4 bərabər 0. 2y 10, 10-u sağa apar mənfi 10, y də bərabərdir mənfi 5. Burada x mənfi 2 almadığına görə burada da y mənfi 5-i almır. Amma burada x 4 alır. Burada x-in yerinə apap 4 yazsaq, mənfi 3-ü 4-ə vur. Mənfi 12, üstə gəl 2y, üzərinə gəl 4 bərabər 0-a. 12-dən 4-dən 12 çıx, mənfi 8 sağa apar müsbət 8. Y də olacaq 4. Burada x 4-ü aldığına görə olar, y də 4 alacaq. Y də 4 alacaq. Burada da y 4-ü alır. Onda y mənfi 5 almır, mənfi 5-dən böyük, amma 4-ü alır. Bizdən nəyə soruşur da? Tam qiymətlərinin cəmi. Burada mənfi 4 var, mənfi 3 var, mənfi 2 var, 0 var, 1, 2, 3, 4. Və mənfi 4-dən 4-ə qədər də bütün ədədləri toplasaq, cəm bizə 0 verəcək olur. 169-da cavab 0-dır. Gəlin növbəti suala baxaq. Şola, gəlin 170-ə baxaq. 170-də neyək? Sol tərəf qalsın. 2 çıx 3x. Aşağıda 4 var. Sağ tərəfdə şolar. 8 ilə 5-ə orta məxrəc 40 götürək. 40. 40-ı 8-ə böl 5. 5-i də vuruq sürətə. 5-i də sürətə vuranda 5-i 6-ya vurur 30. 5-i 5x-ə vurur mənfi 25x. Və 40-ı 5-ə böləndə 8. 8-i də bu sürətə vursaq, 1-i 8-ə vursaq, müsbət 8-i verəcək. Gəlin sağlı sollu uşaqlar. Vergüldən azad eləmək üçün nəyə vurarıq 40-a? Solda 40-a vuraq, sağda 40-a vuraq. Solu 40-a vursaq burada 10 qalacaq. 10-u vurarıq 2 çıx 3x-a, yəni 20 çıx 30x. Kiçik bərabərdir. Buradan x-lar gedir. 30-un üzərinə 8 gəl 38 çıx 25x-a. Uşaqlar 38 sola aparsaq mənfi 38 və 30x-i sağa aparsaq müsbət 30x çıx 25x. Burada qalacaq mənfi 18. Burada iş olar. Burada nəyi səhv yazdım mən? Hə, burada 38-də x yoxdur. 20-dən 38 çıx mənfi 18. Bunlar da çıxanda bizə 5x verir. 5-ə böl mənfi 3.6. 5-ə böl x. Deyir ki, x-in qiyməti mənfi 3.6-dan böyükdür. Və deyir, x-in qiyməti bundan mənfi 3.6-dan böyükdür və deyir, bunun mənfi 7 ilə 1 parçasına daxil olan tam həllərinin cəmi. Şolar, mənfi 7, bax, bərabər böyük mötərizədə alır, bir də 1 alır. Deməli, mənfi 7-dən 1-ə qədər, mənfi 7-dən 1-ə qədər. Deməli, mənfi 7-dən 1-ə qədər bu aralığa daxil olan tam həllər. Mənfi 3.6 təqribən bunun arasında yerləşir. Deməli, x-in qiyməti mənfi 3.6-dan müsbət sonsuzluğa doğru gedirsə, deməli, mənfi 3.6-dan müsbət sonsuzluğanın mənfi 7-dən 1 aralığına daxil olan həlli elə mənfi 3.6-dan 1-ədir. Mənfi 3.6-dan 1-ə şola. Bu aralığa daxil olan tam həllər mənfi 3.6-dan sağdakı ədəd mənfi 3-dür, mənfi 2-dir, mənfi 1-dir, 0-dır, 1-dir. Tam həllər olacaq cəmi. Bu arağa daxil olan tam həllərin cəmi olar mənfi 5-dir. 170-də cavab mənfi 5 oldu. 171 oxşardır. 172 oxşar sual yazmışıq. Deməli, kvadrat tənliyin ödəyən aralığını tapırıq. Arada qalan, çünki x1 ilə x2-ni tapdıq uşaqlar. Deyək ki, mənfi sonsuzdan x1-ə. Buna oxşar sual var idi. Bir də x2-dən müsbət sonsuzluğa. Bu ödəyəndir. Amma ortadakı ədəd ödəməyən aralıqdır. Həmin aralığı tapasınız. Gəlin keçək 173-ə. Görək 173-də bizdən nə istəyir? Uşaqlar, 173-də nə deyir? Deyir, A parametrinin deyir, hansı qiymətində bu bərabəsinin həllər çoxluğu budur. Uşaqlar, bərabəsinin həllər çoxluğu deyəndə uşaqlar x-dır. Yəni, x-ə nə daxildir? Mənfi 4-dən müsbət sonsuzluğa. Yəni, x-in qiyməti mənfi 4-dən sadəcə böyükdür. Və bir də belə bir ifadə verib, deyir, mənfi a çıx 3x böl 2 kiçikdir mənfi 1-dən. Bunu gəlin sağlı sollu 2-yə vuraq. Bunu 2-yə vursaq, solda qalacaq mənfi a çıx 3x, sağda qalacaq mənfi 2. Buradan uşaqlar bizə lazımdır x-i tapmaq. 2-ni sola keçirsək 2 çıx a, 3x-i sağa aparsaq, daha doğrusu elə 3x. 3-ə böl 2 çıx a, 3-ə böl 3. Deməli, x-də nədən böyük uşaqlar? 2 çıx a böl 3-dən. Və yenə altdan yazırıq. X-in qiyməti böyükdür. 2 çıx a böl 3-dən. X altıda fikir verin uşaqlar. X həm mənfi 4-dən böyük, x həm də bu kəsirdən böyüksə, deməli bu kəsirin yerində mənfi 4-ə bərabər, bu kəsirin yerində mənfi 4 imiş. Yəni 2 çıx a böl 3 ifadəsinin qiyməti mənfi 4-ə bərabər imiş ki, x-in qiyməti mənfi 4-dən müsbət sonsuzluq olub.
Onda neyək? Bunları bərabərləşdir. Çarpı şəklində 2 çıx, A-nı 1-ə vur, 2 çıxa, 3-ü -4-ə vur, -12, -12-ni sola gətir, 14, -A-nı sağa apar, müsbət A. Burada A-nın qiyməti olur 14. 72-də uşaqlar cavab oldu 14. Gəlin baxaq 74-cü suala. 174-ə. 174-cü sualda 174-də deyir x kvadratı üstə gəlir 7x çıx 13. Aşağıda verib x kvadrat üzərinə gəl 1. Və uşaqlar bu 1 biz demişdik axı sağda ədəd olmamalıdır. 1-i sola aparsaq -1-i verəcək. Sağda da heç nə qalmayacaq. Onda orta məxrəcinə götürək x kvadrat üzərinə gəl 1. Sürət olduğu kimi qalacaq. Bunun məxrəci 1-i çarpı şəklinə vursaq elə birinci ifadəni özü verəcək. Bunu da çarpı şəklində x kvadrat plus 1-i -1-ə vursaq olacaq -x kvadratı çıx 1. Sıfırdan kiçik. X kvadratları girəcək. Yuxarıda qalacaq 7x çıx -13, -1, -14-ü verəcək. Aşağıda da x kvadrat üzərinə gəl 1, sıfırdan kiçik. Uşaqlar kəsirin məxrəci hər zaman nəyi verir? Kəsirin məxrəci hər zaman deməli kəsirin məxrəci hər zaman nəyi verir? X-in yerinə nə yazsan yaz, ən kiçik qiymət 0-dır. 0-ın üzərinə 1 gələndə müsbət 1 verəcək. Deməli, ən kiçik qiymət 1 isə, ən böyük qiyməti 1-dən müsbət sonsuzdadır. Yəni, həmişə müsbəti verir. Kəsirin məxrəci ümumiyyətlə 0-a çevirən qiyməti yoxdur və bütün qiymətləri müsbətdir. Ona görə bizə məxrəci lazım deyil. Sadəcə sürəti olduğu kimi yazıb, sadəcə 0-dan kiçik götürəcəyik. 7x kiçikdir 14-dən, x da kiçikdir 2-dən. Nəyə soruşur? Bərabərliyin mənfi tam deyir ki, bu bərabərliyin müsbət tam həllərinin cəmi. Uşaqlar, bu bərabərliyin müsbət tam həlləri deyəndə ki, x 2-dən kiçik 74-də. Müsbət tam həllərin cəmi. Gəl, bir dənə bir də baxaq suala. 7x çıx 13 yazıq. Biri sola keçəcək. Çıx x kvadrat çıx 1. X kvadratlar getdi. 7x çıx 14 qaldı. Aşağıda x kvadratı plus 1. Bunu yazdıq. Və 0-dan kiçik bərabər. X-in qiyməti 2-dən kiçikdir. Hə, bir də bərabərlik şərti var da uşaqlar. Biz baxın burada bərabərlik var. Bərabərlik tam yazmamışıq. X-in qiyməti 2-dən kiçik bərabərsə, x-a daxil olan tam həllər 1 və 2-dir. Və bizə də deyir ki, x-a daxil olan tam həllərin cəmi, yəni 1 ilə 2-nin cəmi bizə verəcək 3-ü. 174-də uşaqlar cavab 3-dür. 175 oxşardır. Gəlin 176-ya baxaq. 176. 176-da nə deyir uşaqlar? Deyir 2x çıx 5, vuraq x çıx 6. Kiçikdir. Sağda verib 6 çıx x, bir də x çıx 4. Gəlin mötərizəni açaq. Bunu açsaq, 2x x-a vur, 2x-in kvadrat. 2x-i -6-ya vur, -12x. -5x-a vur, -5x. -5-i -6-ya vur, müsbət 30. 6x-a vur, 6x. 6-nı -4-ə vur, -24. -x x-a vur, -x-in kvadratı. -x-i -4-ə vur, müsbət 4x. Uşaqlar, deməli, başqa görə nədəsə səhv eləmədi? Yox. Deməli, niyə? Burada qaldı 2x-in kvadratı. Bunu hesablasaq, bizə -17x-i verəcək. Burada müsbət 30-dur. Sağ tərəfdə deməli 6x-in üzərinə 4x gələndə 10x-i verəcək. Çıx 24 və bir də çıx x kvadrat var. Uşaqlar, -x kvadratı sola getsə, müsbət x kvadratı 3x-in kvadratı olacaq. 10x-i sola getsək, -17x, -10x, -27x verəcək. Və -24 sola getsə, müsbət 24, müsbət 30, müsbət 54-ü verəcək. Sıfırdan kiçik. 3-ə böl. Bunu 3-ə bölsək 9x, 3-ə bölsək nəyi verir? 18-dir. Sıfırdan kiçik. Bu da bizə nəyi verir uşaqlar? Hansı müxtəsər vurma düsturudur? Vuruqları ayırsaq, hasilin müsbət 18, cəm -6 olan ədəd x çıx 6 ilə x çıx 3-dür. Sıfırdan kiçik. Sıfıra çevirən qiymətlər uşaqlar 3 ilə 6-dır və biz də demişdik ki, kvadrat təni sıfırdan kiçik olanda ortanı alır. Yəni 3-dən 6-ya. Deməli, x-a daxildir 3-dən 6-ya olan ədədlər. Və bizdən nəyi soruşurduq? Tam həllərinin cəmi. Uşaqlar, bu araqa daxil olan tam həllər 4-dür, 3 almır, 4-dür, bir də 5-dir. 6-nı da almır. Bu araqa daxil olan həllər 4 ilə 5-dir, 4 ilə 5-in cəmi də bizə nəyi verir? 9-u. Bu da oldu uşaqlar 176-nın cavabı. 177 eynən bunun oxşarıdır. Bunu da bu formada yazarsınız. Nəysə uşaqlar, deməli bu suallar oldu bizim ümumi 9-cu sinif toplusunun bərabərliklər mövzusunun testləri. Sağ olun uşaqlar, hələlik Allah'a əmanət.